Sabahın seyir olsun, əsəmarhaçılar. Hamınızı Xəzər TV-də səhər mərkəzində bu cümə günündə salamlayırıq. Bu günlərdə biz yenə də Tutu xanımla birlikdə gəldik ki, bax, bu gözəl verilişi, bizim fikrimizə görə gözəl verilişi sizlərə təqdim edək. Sabahınız xeyir olsun. Əminəm ki, tamaşaçılarımız işte gözəldir. Tural kimi belə ucadan sənin kimi danışa bilməyəcəm. Tural olsaydı, o da ucadan danışardı. Adətən siz değişirsiniz, böyle kim ucadan deyəcək, salamlaşacaq. Sabahınız xeyir olsun dostlar. Bugün cümə günüdür, cüməniz mübarək olsun. Hər şey könlünüzcə olsun. Qarşıdan həftə sonu gəlir. Bugün son iş günüdür, həftənin son iş günüdür. Ümid edirəm ki, bugün də işləriniz yolunda gedəcək, hər şey yaxşı olacaq. Kim hansı işin dalıca çıxırsa, işiniz avand olsun, ruzunuz bol olsun, hər şey əla olsun, hər şey yaxşı olsun. Hava da yaxşıdır, bugün deyirlər 21 dərəcəyə kimi artacaq havanın temperaturu. Bəli, studiyamızda həmişə istidir, həmişə hava, ab-hava yaxşıdır. Və çalışırıq ki, bu pozitiv əhval ruhiyyəni sizə də ötürək. Tutu, biz bugün nə biləcəyik? Bugün bizim verilişimiz nədən ibarətdir? Bugün də verilişimiz maraqlı olacaq. Siz də bizimlə həm söhbət ola bilərsiniz. WhatsApp nömrəmizə 055-450-9595 nömrəsinə həm fikirlərinizi yaza bilərsiniz, həm qonaqlarımıza olan suallarınızı yaza bilərsiniz. Bugün gənc valideynlərin marağına səbəb olan bir ana kimi verilişinin aparıcısı. Bu ana kimi, özür istəyirəm. Hər dəfə sən bu ana kimi verilişin deyəndə elə bilirəm ki, bu ana kimi verilişin nəsə başlayır. Bu ana kimi, bu ana kimi. Bu o ana kimi, bu ana kimi. Bəli, bu ana kimi. Aksana bizimlə bərabər olacaq, Aksana Rəsulovdan eşitəcək. Çox maraqlı belə fenomenal uşaqlar var o verilişdə. Görə Aksana başına maraqlı hansı hadisələr gəlir. Mənə ümumiyyətlə uşaqlarla işləmək həmişə çox çətin gəlib. Doğrudan. Açığı deyim sənə. Hətta universitetə daxil olanda mən PET-fakı yazmamışdım. Ancaq LEÇ-fakı yazmışdım. Müalicə işi fakültəsi, sonra stomatologiya yazmışdım. Çünki uşaqlarla yəni işləmək mənə düşünürəm ki, həm çox səbr tələb edir, həm yəni o səbrin sahibi deyil. Pandemiyadan öncə, təsəvvür elə, sənin sözünə həmrəy olaraq, pandemiyadan öncə kiçik uşaq tədbirlərini bir yaşa qədər və 14 yaşdan sonra aparırdım. Yəni 2, 3, 4, 5, 6, 7, 14 yaşa qədər aparmırdım. Çox çətindir, doğrudan uşaqları idarə etməyəm. Mən təsəvvür edirəm, Aksana nələr çəkir, indi özü gələndə danışar bu haqdan. Aha, idman sağlamlıqdır. İdman sağlamlıqdır, idman haqqında danışır. Amma bən sən görürsən ki, yarışlarda bu doping məsələləri olur. Deyirlər ki, haqsızlıq oldu, filan kəs doping istifadə etmişdir. Bax, bu məsələlərlə bağlı. Azərbaycan Milli Antidoping Agentliyinin Media və Kommunikasiya Şöbəsinin müdürü Vamik Nəsirov bizimlə bərabər olacaq. Sonra yaz aylarında bir çox xanımlar və bir çox xanımlar, həmçinin bəylər də üst tuturlar lazer epilasiyasına. Bəli, bəylər də az deyil müraciət edən. Amma bilirsən də, lazerdən sonra günəşə çıxmaq olmaz, problemlər yarana bilər. Bəli, lazer epilasiyasından bağlı sualları Fazilə xanım Məmmədova cavablandıracaq. Və verilişimizin sonuna yaxın toylar kralı toydan danışdın. Toysuz qalan toylar kralı. Səməd Səmədov bizimlə olacaq. Görək, Səməd Səmədov bu pandemiya dövründə toylar üçün darıxırmı? Ümumiyyətlə, toylarda işlətdiyi hansı cümlə onun üçün dillər əzbəri olub və ən çox darıxdığı nədir tədbirlərdə, hansı məqam üçün darıxıb? O cümlə haqqında məndən hamı soruşur. Doğrudan Səməd Səmədov belə deyib, doğrudan Səməd Səmədov bu sözü deyib, indi özündən soruşacaq. Doğrudan mı deyib bu sözü, yoxsa yox? Nə sözüdə elə biz onda haqqına çıxacaq, dostlar. Amma istənəm halda ölkədə hər sahədə yeniliklər var, yeni xəbərlər var, yeni məlumatlar var. Biz də bir qismini çalışacaq, bugün sizə çatdıraq. İlk xəbər Elvin səndədir, İlhan Cəmalovla bağlı. Məndədir ki, Azərbaycan 1-ci vice-prezidenti Mehriban xanım Əliyeva bir gənc xanımı, bir gənc istedadı qəbul edib və ona uğurlar arzu edib. Bu isə kimdir? Azərbaycanlı gənc ixtiraçı, dünyada şöhrət qazanan Ray Nature startupının təsisçisindən biri olan Reyhan Cəmalovadır. Reyhan Cəmalovanı qəbul edib və Reyhan Cəmalova dünyada bir çox universitetlər, bir çox məqamlar, bir çox məsələlər ki var, onlarda xüsusi yer alıb. Eyni anda bir neçə universitetə daxil olub, səhv etmirəm. Ola bilib, bəli. Deməli, Xəzər Xəbərə verilən məlumata görə, bugün Amerika Universitetindən qeydiyyatdan keçdiyim son universitetin, Stanford Universitetinin nəticələri açıqlandı. Açıqlandığı üçün artıq qəbul aldığım universitetlər siyahısını paylaşmaq istəyir sizinlə. Mən də siyahları təqdim edeyim. Deməli, burada
səhv edirəmsə 7 universitet var. 7, mən 5 bilirdim. Stanford, Pensilvaniya Universiteti, Brown Universiteti, Amherst Koleji, Toronto Universiteti, Toronto Universiteti, Scarborough səhv edirəmsə və digərləri. Bu universitetlərə bizim Azərbaycanlı həmyerlimiz Reyhan xanım... Bilmirəm, Reyhan bizi izləyir yoxsa yox, Reyhan, mən Stanford deyirəm. Reyhan da məncə göndərəcəm. Orada görürəm. İnşallah, uğurların çox olsun, bol olsun, fəxrimizsən. Və belə uşaqlar olduqca, həm onların, həm yaşıdlarına çox böyük motivasiyadır. Bəli, çox böyük. Ki, baxın, həm dövlət necə qiymət verir, necə dəyərləndirir bunu, həm bu bir nümunədir, başa düşürsən, insan... oturub öz üzərində çalışsa, mütləq nəticə var. Yəni, heç kimin zəhməti, əziyyəti yerdə qalmır. Son zamanlar çox yaxşı bir tendensiya müşahidə edir ki, məhz valideynlər, xüsusilə də atalar öz qız övladlarını daha çox təhsilə meyilləndirmək istəyirlər ki, bu da yaxşı görüntüdür. Bu universitetlərin təxmini stipendiyasının təxmini bilsən nə qədər? Yox. 85 min dolar, 80 min dolar civarında. İllik. Maşallah. Əla. Məncə bu elə uğurlu gələcəyin təməlidir. Çox güclü təməlidir. Təhsil, ümumiyyətlə, valideynlərə də bir çağırış etmək istəyirəm ki, mütləq övladınızın təhsilinə yatırım edin. 15 yaşlı bir qız. Yəni, şərt deyil xaricdə oxusun, burada da oxusa. Ümumiyyətlə, təhsil çox önəmlidir. İstər qız uşaqları üçün, istər oğlan uşaqları üçün təhsil olmadı, hansısa bir peşəyə yələməklərinə kömək eləmək lazımdır. Ən azından bir peşə yələməkdir. Bəli, çünki sabahlarım heç kim heç nədən sığortalanmayıb. Sabah o qız uşaqları gələcəkdə öz ayaqları üzərində durmağa bacarmalıdırlar. Heç kimdən asılı vəziyyətə düşməsinlər deyə. Mən düşünürəm ki, bu mövzuda hər bir valideyn dəstək olmalıdır və təhsilə olunan yatırım heç vaxt batmır. Bunu mən dəqiq bilirəm. Elə dedim, oturub çalışmaq lazımdır. Oturam işdə işləyənlərin sağlamlıqları ilə bağlı xəbərdarlıq var. Əslində, mən bunu həmişə deyirəm. Yerə saqqal qoydum, saqqalım yoxdur. Sözüm keçmir. Çünki gün ərzində daha hərəkətli olan insanların hərəkətli olmayanlara nisbətən xəstəliklərə yaxalama riski daha az. Bu normal haldır. Bunu hər birimiz bilirik. Bəs nə qədər gəzək, hansı templə gəzək? Fərqi yoxdur. Sizə rahat bir templə gəzin. Hər gün heç olmasa, 30 dəqiqə. Dünya Səhiyyə Təşkilatı edir ki, həftədə minimum 150 dəqiqə. Yəni, bu gündəlik mən onsuz ayaq üstə işləyirəm, yox. Ekstra, bundan ekstra. Əlavə. Əlavə bir 30 dəqiqəlik fiziki aktivliniz olmalıdır. Gəzintiyə çıxa bilərsiniz, velosiped sürə bilərsiniz, avtobustan düşəndə 1-2 dayanacaq tez düşüb piyada gedə bilərsiniz. Və ya gecikmişsiniz, sən gec düşüb qayda bilərsiniz. Bəsət olur avtobusda. O da var. Mən başıma gəlib bir dəfə yorğun edim, yatmışdım. Dayanacaq keçib getmişsən. Liftdən mümkün qədər az istifadə edin, amma çəkiniz çoxdursa, daha çox piyada qalxmağa üstünlük verin. Çünki piyada düşdüyünüz zaman diz oynağınıza çox yük düşür və orada problem yarana bilər meniskdə. Ona görə də pilləkən qalxmağa daha çox üstünlük verin. Və avtomobilinizi də getdiyiniz yerdən biraz uzaqda park edib piyada gəzə bilərsiniz. Yəni, istənilən halda heç nə olmadı mahnı qoyun rəqsinin. Sizə uyğun, sizə xoş olan bir idman növünü seçin. Yetər ki, hərəkətli olun. Hətta Azərbaycanda belə bir layihə var. Sağlam təhsil layihəsi. İndi də davam edir bildiyim qədər ilə. Bu haqda danışmışdım. Deməli, uşaqlar dərsin yarısını oturaq, yarısını ayaq üstə keçirlər, yeri dəyişirlər. Hə, yadıma gəlir məsələ bir şey. Bu çox, bir neçə məktəbdə hətta bu layihə davam edir hal-hazırda. Bu da yaxşıdır, çünki bu zaman nə olur? Həm qan dövranı yaxşılaşır, həm içində kiçik çanaq orqanlarında gələcəkdə yarana biləcək problemlərin qarşısı alınır. Və nəzərə alsaq ki, uşaqlar aktivdirlər, məsələn, birdən-birə gəlirlər məktəbdə oturmaq məcburiyyətində qalırlar saatlar. İndi də onlayn təhsildir, ümumiyyətlə oturmaq məcburiyyətində qalırlar. Elə valideynləri də buradan özümüzü tutaq ki, əgər onlayn təhsil olsa belə, çalışın ki, övladınız hər 15-20 dəqiqə, olmasa yarım saatda bir o masadan qalxsın, biraz evdə gəzişsin, yenidən otursun. Bununla da onların oturaq keçirdiyi zamanı biraz daha azaltmış olarsınız. Tibbi xidmətlərin hamı üçün əlçatan olmasına görə işlər görülür. Söhbət icbari tibbi sığortadan gedir. İcbari tibbi sığorta üzrə dövlət agentliyi tərəfindən tibbi xidmətlərin hamı üçün əlçatan olması və əhalinin sağlamlığının qorunması istiqamətində ardıcıl tədbirlər görülür. Artıq bütün Respublika ərazisində icbari tibbi sığorta qüvvədədir və insanlar bu xidmətdən istifadə
etməyə başlayıblar, edirlər. İnşallah ki, hər şey yaxşı olar. Məsəl üçün, Türkiyədə orada ən çox yaşadığınız problem nə idi? Mən onu 2013-cü ildə şahidə oldum. İcbari tibbi sığortanın nə dərəcə kömək eləməsi doğuş zamanı. Bəs bizdə bu necə olacaq ümumiyyətlə? Bizdə də eyni olacaq. Çünki dünyadakı təcrübədən yararlanırıq. Hər kəs istifadə edə biləcək. Çünki bilirsən, hər kəsin imkanı yoxdur. Geçsin özəl xəstəxanada, müayinədən keçsin, doğuş olsun və yaxud başqa bir problemi olsun, bunu həll eləsin. Bunun üçün də icbari tibbi sığorta əla olması və bugün bu mövzuda işlərin aparılması çox yaxşıdır. Yəni, bu ümum dünyada bir zəruri bir məsələdir və məcburi demək. Bəli, amma bir məsələ var. Məsələn, mən Marmara Üniversitesi Eğitim Araşdırma Xəstəxanasındaydım Türkiyədə. Orada problem nə idi? Xəstə gəlirdi, deyirdi ki, hə, okey, get ultrasəs müayinəsinə cavabını gətir. Və xəstə qayıdırdı ki, hocam, 6 ay sonraya yazıldım, yeri yoxdur. Amma nəzərə alsaq ki, Türkiyənin nüfuzu, yəni əhalisi bizdən daha çoxdur. Düşünürəm ki, bizdə belə bir problemlər inşallah ki, olmayacaq. Tək problem orada gözləmə problemi olur ki, növbə gözləməli olursa müəyyən xidmətlər üçün və s. Yəqin ki, bu da bir şəkildə tənzimlənəcək. İstənən halda bu xidmət artıq qüvvədədir və bütün Respublika üzrə qüvvədədir və əhalinin sağlamlığının qorunması üçün və vaxtında tibbi yardım hər kəsin eyni şəkildə alması üçün... Fəhdət, dünən sən də bir xəbər oxudun ki, bundan yayınan adamları da cərimələyəcəklər və digər. Elədir. Elədir. Görək də, pandemiya dövründə xüsusilə... Mən istəyirəm ki, badam haqqında sən məlumat oxuyasan, məlumat verəsən bizim tamaşaçılarımıza. Niyə? Niyə? Badam göz haqqında bizə məlumat verəsən. Badam göz haqqında. Badam Medical Klinikasında Badam Göz Mərkəzi fəaliyyət göstərir, dostlar. Qeyd edim ki, Badam Göz Mərkəzi bizim verilişimizin baş sponsorudur. Elvin qorxdu ki, birdən sponsor yaddan çıxar, başın qarşıq xəbərlə. Həyəcanlandım. Badam Göz Mərkəzinin özəlliyi nədən ibarətdir? Deyə bilərsiniz ki, göz mərkəzləri çoxdur, gedə bilər. Badam Göz Mərkəzində Azərbaycanda ilk dəfə olaraq quru göz sindromunun lazer aparatları ilə diagnostikası həyata keçirilir. Həmçinin katarakta və astigmatizmdən əziyyət çəkən insanların diagnostikası Verion aparatı vasitəsilə aparılır və Badam Göz Mərkəzi əməliyyatdan sonra yüksək görmə qabiliyyətinə zəmanət verir. Odur ki, elə söhbət sağlamlıqdan düşmüşkən gözlərinizi Badam Göz Mərkəzində tam əminliklə etibar edə bilərsiniz. Bunun üçün zəng edirsiniz ulduz 6699 və ya 050-201-1800. Bizim hal-hazırda animasiyamız var. Gəlin keçək animasiyaya. Sonra digər xəbərlər və qonaqlarla səhər mərkəzi davam edəcək. Bugün sizə şəxsi təmizlik zamanı etdiyimiz səhvlər haqqında danışacaq. Yeməkdən sonra dərhal diş fırçalamaq. Dişlərinizə çox önəm verirsiniz və çürüklərin qarşısını almaq üçün onları yemək sonrası vaxt itirmədən fırçalayırsınız. Etməyin. Bəli, bəli, düz eşitdiniz, etməyin. Bu ilk baxışda diş sağlamlığını qorumaq üçün mükəmməl bir metod olaraq görünə bilər. Ancaq yemək sonrası dərhal dişlərin fırçalanması diş minasına zərər vurur və aşınmasına səbəb olur. Ağız və diş sağlamlığının təməlində təmizlik və baxım dursa da, yeməkdən və asidli içkilərdən dərhal sonra dişləri fırçalamaqdan qaçılmalıdır. Çünki bu tip qidalardan sonra təxmini 1 saat boyunca diş səthi yumşalır və diş minası asid hücumu məruz qalır. Diş minası aşındıqda isə bu rəng pozğunluğu və həssasiyyəti artırır. Buna görə də çalışın, dişlərinizi yeməkdən ən azı 1 saat sonra fırçalayın. Hər deyilən sözə də inanmayın. Təraş daha gür saqqala səbəb olur. İnsanlar arasında belə bir mif var ki, güya saç və saqqal təraş edildikdə daha da gür çıxmağa başlayır. Ancaq bu tamamilə yanlış bir fikirdir. Bu fikirə görə neçə-neçə uşaqlar həyatlarının bir dövrünü keçəl keçirib başlarına lazımsız yerə dəfələrlə çırtma zərbələri alıblar. Bu yanlış məlumatı görə neçə-neçə oğlanlar hər gün 2 dəfə üzlərini təraş ediblər. Amma deyməzmiş, bədəninizdəki heç bir tükün büyümə sürəti və sıxlığı onların kəsilməsi ilə əlaqəli deyildi. Bu günə qədər edilmiş bütün araşdırmalar arada heç bir bağlantı olmadığını göstərmişdi. Hətta tez-tez təraş tüklərin kökünə zərər də vura bilir. Bu mifin yaranma səbəbi isə yeniyetməlik dövründə oğlan uşaqlarının təraş olmaq həvəsi və saqqalın məhz həmin dövrdə gürlaşmasıdır. Bir sözlə, özünüzü yeniyetmə kimi aparmayın. Təbii ki, əgər yeniyetmə deyilsinizsə. Saçı bir neçə dəfə şampunlamaq.
çoxumu saçlarımızı yuyarkən 2-3 və daha çox dəfə şampunlayırıq ki, daha da yağsız və təmiz olsun. Ancaq bilməli olduğumuz bir şey var ki, şampundan nə qədər çox istifadə etsəniz, dəriniz o qədər quru, saçınız da bir o qədər cansız olacaqdır. Saç dərisi tamamilə yağsız olmamalıdır. Yağsız dəri yağ vəzlərinin işə düşməsinə, normaldan artıq yağ istehsalına səbəb olur. Əlavə yağ dərinin xaricinə ötürülərkən, üz dərinizdə sızanaqların yaranmasına da səbəb ola bilir. Hətta bu kişilərdə saçın tez tökülməsi ilə də nəticələnir. Bu vəziyyətdə yaxşısı olur ki, şampundan kişilər bir dəfə, qadınlar iki dəfə istifadə etsinlər. Təbii ki, uzun saç qadınlardan söhbət gedir. İsti su ilə yunmaq. Yunma zamanı edilən səhvlərdən biri də isti sudan istifadə etməkdir. İnsanların çoxu fikirləşir ki, isti suyla yunduqda daha sağlam bədənə sahib olurlar. Amma Sibirdə yaşamırsınızsa, bu elə deyil. Bu mifin yaranma səbəbi isti suyun bəzi mikrobları məhv etməsidir. Burada göz ardı edilmiş məsləhətlər var. İsti su mikrobları öldürərkən bədənimizdəki başqa daha böyük problemlərə səbəb açır. Dəridə quruluq, saçların tökülməsi, gözlərin zəifləməsi, ürək xəstəlikləri və başqa problemlərlə üzləşməkdənsə, yaxşısı ilıq suyla yuyunmaqdır. Amma mütləq yuyunun, ya da ki öz işinizdir. Siz bilərsiniz. Xəzərə baxırsınız dostlar, səhər mərkəzi davam edir və studiyada qonağımız var. Biraz əvvəl də qeyd etmişdim ki, qonaqlarımız var. Bugün maraqlı və faydalı məsləhətlər olacaq. İlk növbədə istəyirəm bizim sponsorumuz haqqında məlumat verim. Çünki qonağımız da məhz sponsorumuzun təşkilatçılığı ilə hal-hazırda buradadır. Sponsorumuz Mensa Group'dur. Kimdir Mensa Group? Mensa Group estetik mərkəz və gözəllik salonu açmaq istəyənlərin köməklə çatan bir şirkətdir. Çünki hal-hazırda Azərbaycanda ən böyük kosmetoloji cihaz seçiminə malik olan bir şirkətdir və bütün tibbi və kosmetoloji cihazları arayışsız, faizsiz, daxili kreditlə və düz 2 ilədək rəsmi zəmanətlə sizə təqdim edir. Bir tək cihaz satmaqla iş bitmir. Təlimlər keçirilir, mütəxəssislər yetişdirilir. Hətta sizə biznes planınızı qurmağa belə kömək edəcək qrup və Mensa qrupdur. Bunun üçün etmək lazımdır. Gəl telefonu götürüb zəng edirsiniz 077-421-0990 nömrəsinə və ya 012-480-0945 nömrəsinə ya da gedirsiniz Şəfaət Mehdiyev 154A ünvanına. Elə Mensa qrupdan danışmışkən mən qeyd etdim ki, təlim də keçirlər. Bugün biz lazerdan danışacağıq. Niyə lazerdan danışacaq? Çünki yazdı, artıq üst geyimlər çıxır, qadınlar daha baxımlı olmaq istəyirlər, bəylər də və lazer epilasiyasını üst tuturlar. Amma burada müəyyən məqamlar var ki, onları diqqət yetirmək lazımdır. Çünki qeyri-peşəkar insanın əlinə düşəndə və yaxud işlək vəziyyətdə olmayan cihazlarla işləyən insanlar olanda daha sonra dəridə problemlər yaranır. Və bu mövzuda qonağımız lazer epilasiyası üzrə mütəxəssis, təlimçi Fazilə xanım Məmmədova studiyamızın qonağıdır. Fazilə xanım, xoş gəlmişsiniz. Necəsiniz? Xoş gördük sizi. Əhvalınız yaxşı olsun. Bir qədəh çay için. Yaxşıdır. Əhvalınız yaxşı olsun. Bəli, buyurun. Deyək ki, mən kosmetoloqam və yaxud həkiməm və yaxud nə bilim. Və yaxud biznes qurmaq istəyirəm. Gəldim Şəfaət Mehdiyev 154 ünvanına, girdim Mensa qrupa. Dedim ki, mənə bir lazer aparatı satın. Falan mərkəzdə bir otaq götürmüşəm, orada işləyəcəm. Və yaxud öz estetik mərkəzim var, ora lazer cihazları almaq istəyirəm. Nədən başlamaq lazımdır? Nə olacaqsa ora? Öncə bizim mütəxəssislərimiz sizə, şirkətimizdə olan çox seçimli cihazları göstərəcəklər, təbii ki. Və sizə hər bir cihazın mənfisini, müsbətini başa salacaqlar. Ondan sonra siz öz büdcənizə uyğun, təbii ki, büdcə məsələsidir. Baxmayaraq, bizim şirkətdə istənilən büdcəyə uyğun cihaz var. Siz büdcənizə uyğun və üstünlüklərinizə uyğun cihaz seçəcəksiniz. Məsələn, üstünlüklər nədir? Elə cihaz var, patientin dostudur. Elə cihaz var, sahibkarın dostudur. Bizdəki cihazlar patientin dostudur. Niyə? Çünki yəqin ki, işitmişsiniz, bir mərkəzə 5 ildir gedirəm, tüküm azalmır deyə şikayətlər var. Bir mərkəzə getmişəm, olmayan yerdən tüklərim çıxıb deyə şikayət. Eşitmişsiniz yəqin elə bir şeydir. Əslində, olmayan yerdən tük çıxa bilməz. Əlin içindən, ayağın altından, gözün içindən və ağzın içindən başqa hər yerdən tük çıxır. Sadəcə o tüklər sarı olduğuna görə biz onları görmürük. Qeyri-peşəkar ustanın əlinə düşən xanım tüklənəcək. Bu qaçılmazdır. Çünki, gəlin belə açıq deyək də, nə qədərdir elə insaflı vicdanını istifadə edir ki,
patientine desin ki, sən mənim patientim deyilsən. Və nə qədər də elə bir mərkəz bizdəki, o mərkəzdə bütün dəri tiplərinə uyğun cihaz var. Deməli, epilyasiya dəri tiplərinə uyğun seçilməlidir. Bəli, yəni bir cihazın, bir müəssisənin büdcəsi ona bəs etmir, axı bir müəssisədə 5 cihaz qoysun, 6 dəri tipinə uyğun cihaz qoysun. Və o mütəxəssis ümumiyyətlə dəri tiplərini tanıyır mı? Təbii ki, mütəxəssis dəri tiplərini tanıyır mı? Azərbaycan əhalisinin 2 il əvvələ qədər %90-ı aleksandritçi idi. İndi diodçular çoxdur. Hansı daha yaxşıdır? Mən bir mütəxəssis olaraq təbii ki, üstünlüyü verirəm dioda. Niyə? Niyə? İlin istənilən fəslində hətta günəşdən yanmış dərlərə tətbiq edə bilirəm. Sonra bizdə qızlarımız biraz təmbəldir, toylarına bir ay qalmış epilyasiya gəlirlər və əminliklə onların qollarını yandırmadan göndərəcəm. Oradan rahatam. Sonra altı dəri tipinə uyğun istifadə edə bilirəm. Və ağrısızdır. Ağrısızsa gəlmək istəyirəm. Ağrısız deyəndə insanlar düşünürlər ki, tam ağrısızdır. Xeyr, əgər kün kökünə müdaxilə varsa, orada bir hissiyat olmalıdır. Bu hissiyat işgəncə yox, cüzi bir şey olmalıdır, məsələn. Yəni, ümumiyyətlə, bu prosedurun özü ağrılı prosedurdur. Belə, yəni, ağrısızdır mı? Prosedur, yəni, ona gəlmək istəyirəm. Kün kökünə müdaxilə varsa, mümkündürmü ki, orada ağrı olmasın? Amma bu ağrı işgəncə olmamalıdır. Pasiyent düşünəndə ki, sabah lazerə gedəcək, yuxusunu qatışdırmamalıdır ki, sabah lazerə gedirəm. Oyanmamalıdır, görüm, səhər olubmu, lazerə gedim. Amma bir şeylər hiss etməlidir. Yəni, kün kökünə çatdığımıza dair bizə siqnal verməlidir pasiyent. Əgər o siqnalı almışıqsa, deməli, biz doğru dərəcəni seçmişik. Pasiyent əgər günəşlənibsə bir həftə əvvəl, rahat biz onu diod lazer qəbul edə bilirik. Mərkəzimizdə eyni zamanda aleksandrita üstünlüyü verənlər üçün də epilyasiya növü var. Ağ tüklər üçün, yəni... Ağ tüklər üçün aleksandrit mi yaxşıdır? Xeyr, ağ tüklər üçün iğnəli epilyasiya var. Elektroepilyasiya. Yəni, tükü-tükdən seçə bilirik. Hansı tük, hansı cihaza uyğundur, onu məsləhət görürük. Yəni, bir cihaz alıb, kimi gəldi, o cihazı epilyasiya etmək olmaz. Dərinin tipini seçmək lazımdır. Yəqin ki, orada başqa nüanslar da var. Yəni, biz cihazımıza baxa salırıq ki, sən indi qara dəridə qara tükü seçməlisən. Bu proqramlaşdırılır. Bəli, və yaxud başa salırıq ki, sən üçüncü dəri tipində qara tükü tapmalısın. Və yaxud birinci dəri tipidir, tükləri sarıdır. Nə eləmək lazımdır? Ona uyğun hərəkət eləmək. Yəni, bütün bunu cihazda proqramlaşdırırsınız. Bəli, bəli. O zaman bunun üçün xüsusi bir təlim keçmək lazımdır. Bəli, bəli. Təlimlər necə olur? Ümumiyyətlə, neçə müddət təlim keçdikdən sonra artıq icazə verilir ki, bu insan bu cihazı işlədə bilər? Təlim müddətsizdir. Öncə onu qeyd edəyim. Və ümumiyyətlə, epilyasiya haqqında anlayışı sıfır olan insan təlimə gələ bilər və tam mən hazıram deyənə qədər mərkəzimizə gələ bilər. Üç moduldan ibarətdir, nəzəri isə, praktik isə və sərbəst işləmə. O pasiyent, o tələbə əgər sərbəst işi təhvil verməyincə bizə, biz ona sertifikat diplom vermirik. Hətta sertifikat vermədiyimiz tələbəmiz belə olub. Olub. Olub, narazı təbii ki, amma bizim orada imzamız var. O, bizə mütləq verdiyimiz dərsin əvəzin verməlidir ki, biz ona sertifikat verək. Təbii ki, sabah, çünki gedib cəmatı şikayət edəcək. Yandıracaq dərini. Çox olur, çox olur. Fazilə xan, mən bir sualım var. Son zamanlar biz baxırıq ki, əgər əvvəllər, bu təxminən 3-4 il bundan öncəyə qədər, 4-5 il bundan öncəyə qədər tək xanımlar gedirdisə, artıq kişi estetik mərkəzləri açılıb və kişi epilyasiya mərkəzləri açılıb və sırf mərkəz olaraq da kişilər üçün bu fəaliyyət göstərir. Bizim mərkəzimizdə də bəylərə xid və yanaşma tərzində bir fərq varmı ümumiyyətlə? Fərq təbii ki, var. Kişilərin tükləri qadının tüklündən daha çox cod olduğuna görə və melanin çox olduğuna görə kişilərə ağrı daha çox verir. Biraz da nəzərə alsaq ki, canları əzizdir. Qadın qədər dözümlü deyirlər ağrıya. Ona görə kişilərə xüsusi diqqət
Ona göre soruştum değil mi? Xüsusi. Ağrı kəsici. Yox, ağrı kəsiciyle yox. Buz başlıqlı cihazlarımız var. Yəni demək olar ki, sıfır ağrı ilə o Qorxan bəy, qorxa-qorxa qadının təkidi ilə gələn bəy gülə-gülə bizim mərkəzimizi tərk eləyə bilər. Maraqlı. Çox mu müşahidə olunur bu? Çox. Yəni, əsasən onlar qorxularını bildirmirlər. Mən onlara deyirəm ki, yəni, sakit durana qorxusunu bildirməyən yaxşı oğlan demirlər. Narahat olmayın, emosiyanızı verin çölə emosiyanızı. Çünki çox vaxt deyirlər, kişilər ağlamaz, kişilər ağrıdığını göstərməz. Elə bir fikir var, yəqin bilirsiniz. Amma da ağrıya daha həssaslılar. Çox həssaslılar, daha yox, çox həssaslılar. Və bir daha xatırladım, mesela qrupun əlaqə nömrəsini, əgər siz də öz biznesinizi qurmaq istəyirsinizsə, kosmetoloji tibbi cihazlar əldə etmək istəyirsinizsə, bu cihazları ən əlverişli şərtlərlə sizə MESA qrupu təklif edir. Telefon 077-421-0990 və ya 012-480-0945. Ekranlarda da görürsünüz nömrələri. Zəng edin, MESA qrup həmişə sizin yanınızdadır. Keçdi təlim, aldı sertifikatını. Bəli. Sonra? Sonra, əgər bizim cihaz alıbsa... Deyir ki, mənə iş tapın, mənə yer verin, oturma cihazı işlədim. Ay, yer verin. Biz ona kömək edə bilərik təbii ki. Amma sırf təlim keçəndən sonra sənə işlə təmin edəcək deyə bir şey yoxdur. Amma kömək edə bilirik. Çünki məhvəl demişdi ki, yerləşdirmədə kömək edək. Bəli, yerləşdirmədə. Çünki ilk növbədə bizə müraciət edirlər. Yaxşı peşəkar usta axtaran mərkəzlər bizə müraciət edirlər. Biz də yaxşı bildiyimiz ustaları ki, ustalarımızın demək olar ki, 99,9% yaxşıdır. Fəslin bəs şey varmı, fərqi varmı? Var. Elazir əpləsəsində. Var, təbii ki var. Yəni, fəslinə uyğun da proqramlaşdırılır mı cihazda? Təbii ki var, təbii ki. Yəni, yay aylarında yay fəslində, yəni günəş çıxandan sonra artıq Aleksandritə üstünlük verməsin qızlar. Artıq diyoda, niyə? Bugün diyod lazerə gəldi, bu bir az mübahisəli məsələ düzdür, amma mən deyirəm, bugün gəldi diyod lazerə, axşam geçsin dənizinə. Bəli, mübahisəli məsələdir yəni. Amma mən deyirəm, gedin çimin. Hətta uşaqlar, bəzi həkimlər deyirlər ki, 18 yaşına çatana qədər olmaz. Mən deyirəm, olar. Yəni, mən qızıma məktəbdə dostları kör oğlu deyəcəklər səbığına görə, uşağın əsəbini körləyəcəklarsa. Psixoloji. Bəli, gəlsin o uşaq. Diod olar. Diod olar, bir mənalı. WhatsApp-dan belə bir sualımız gəlib. Xatırladım ki, WhatsApp nömrəmiz 055-450-95-95-dir. Siz də suallarınız varsa yaza bilərsiniz. Deməli, bir bəy, mənim çağırışımdan sonra bəylər bizə yaxın oturdu. Artıq gizli qalan məsələlər üzə çıxmağa başladılar. Deməli, gedib lazer epilyasiyasına və lazer epilyasiyası proseduru zaman buna deyiblər ki, bundan sonra qətiyyən ülgüc vurma. Neçə gün müddətində deyiblər? Bir müddət, deyək ki, bir neçə müddət ülgücdən istifadə eləmə. 4 gün. Deyək ki, 4-5 gündə, bir həftə. 4-5 gün. Deməli, bugün prosedur həyata keçirildi. Bu tüklər sağlam epilyasiyada. Tüklər uzanacaq və töküləcək. Qeyri-sağlam epilyasiyada o tüklər yanacaq folikula qədər və qalacaq dərinin içərisində. Amma sağlam epilyasiyada tüklər çölə çıxacaq və töküləcək. Tüklərin çölə çıxıb tökülmək müddətinə qədər təraş etmə icazə verilir. Verilir. Bəli, verilir. Moraqlıdır. Çünki zaten bu kökünü işləmişiksə, təraşdan sonra da uzanacaq. Artıq uzanıb tökülmək üzrə olan tük onsuz da töküləcək. Yəni, düşünün ki, bir dipçəyiniz var. Dipçəyin qurutmaq istəyirsiniz. Müəyyən bir nəsə tökdüz onun dibinə qurutsun. Sabah o dipçəyin başını kəssəniz, kökdən sizə dipçəy olacaq mı? Olmayacaq. Anladım. Fasilə xan, bir məsələ də var. Siz biraz əvvəl dediniz ki, dənizdə belə çimməyə icazə verir. Ümumiyyətlə, çox olur ki, lazerdən sonra deyirlər ki, bu yanıq əleyhinə kremi sürt və sabaha kimi çimmə, bir-iki gün çimmə və s. Bəli, əgər prosedur nisbətən travmalı keçibsə, nisbətən travmalı nə vaxt keçir? Pasiyentin tükləri cod olanda. Cod olanda artıq istər-istəməz dəridə lazer epilyasiyası olunduğu görsənir. Amma pasiyent 3-4 seans artıq gəlibsə və doğru mütəxəssislədirsə, o zaman epilyasiyadan çıxsın, geçsin dənizə. Yəni, mütəxəssisi dənizi doğru seçir. Bu çox vacibdir. Ümumiyyətlə, bilirsiniz,
yaxşı şirkətlərə geçsinlər. Bizdə tam stilli şəraitdir, bizə gələnlər bilirlər. O sualda sualı başlayım ki, niyə məhz sizi seçmədilər? Niyə məhz məni seçmədilər və yaxud bizim şirkəti seçmədilər? Niyə? Çünki sağ olsun Mesa Qrup şirkəti istədiyimiz cihazla təchiz edib bizi. Yəni istənilən pasiyent gəlsin, biz onun tipinə uyğun cihazımız var. Bunu hamı eləyə bilmir. Yəni, biraz özümüz tərifləyik, bunu biz eləyə bilirik. Sonra orada işləyən mütəxəssis, yəni mən yaxşı təlimlənmiş mütəxəssisəm və işimi çox gözəl bilirəm. Və hətta mən deyərdim ki, o pasiyent mənə uyğun deyilsə, mən ona məmuniyyətlə deyərəm, mən qorxmuram ki, sən mənim pasiyentim döyürsən və yaxud mən o pasiyentin tükünü yekunlaşdırmaqdan qorxmuram ki, çox olubdur tələbələr arasında hətta soruşublar. Biz bunun tükünü yekunlaşdıracaqsa, bəs bizə kim gələcək? O suallar. Doğrudur. Fəzəl xanım, biz sizə təşəkkür etmək istəyirik. Çox sağ olun, gəldiniz. Siz sağ olun. Bir daha nəzərinizə çatdırım. Dostlar, verişimizin qonağı Mesa Qrup şirkətindən Lazer Epilyasiya üzrə mütəxəssis təlimçi Fazilə xanım Məmmədovaydı. Görün, biz düşünürdük ki, elə plasada getdin, çıq, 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 5 dəqiqə və salam, bitdi bunlar da. İşləndə mən hər dəri tipinə uyğun, mövcud xəstəliklərə uyğun və s. və s. Burada çox böyük nüanslar var imiş. Buna görə də mütləq doğru mütəxəssis seçdiyinizdən əmin olun və çalışın ki, Mesa Qrupun cihazları ilə işləyən mütəxəssislərin yanına gedin. Biz qısa bir fasilədən sonra yenidən studiyada olacaq, digər qonaqlarımızla maraqlı söhbətlərimiz olacaq. Biz qayıtdıq, biz efirdəyik və davam edirik səhər mərkəzi reklamlardan sonra həmən buradadır və biz də davam edirik. Bugünləri ümumdünya deyək ki, ədalət günüdür və bununla bağlı bizim ədalətli idman günüdür, üzr istəyirəm. Və bununla bağlı biz Azərbaycan Milli Antidoping Agentliyinin Media və Kommunikasiya Şöbəsinin müdiri cənab Vamiq Nəsirovu dəvət etmişik. Vamiq, xoş gördük sizi. Xoş gördünüz olsun. Bu günləri yenə də ədalətli idman günüdür. Bu ədalətli idman günü nə deməkdir? Bu barədə həm tamaşaçılara, həm də bizə də az çox məlumat verin. Çox sağ olun. Ədalətli idman günü ilk növbədə qeyd edim ki, bütün dünyada idman sahəsində qeyd olunan ən əlamətdar günlərdən biridir. Xüsusilə də Milli Antidoping Təşkilatları tərəfindən xüsusilə qeyd olunan bir gündür. Günün yaranmasının maraqlı bir tarixçəsi var. Bu ondan ibarətdir ki, deməli 2013-cü ildə Ümumdünya Antidoping Agentliyi, biz qısa buna UADA deyirik, Cənubi Amerikada 13 Cənubi Amerika ölkəsinin Milli Antidoping Təşkilatlarının iştirakı ilə bir təhsil konferansı keçir. Və bu təhsil konferansında belə bir təşəbbüs ilə sürürlər ki, yəni idmanda ədalət ən vacib faktorlardan biridir. Amma bunu nəinki idman ictimaiyyətində, bütün dünya ictimaiyyətində bunun əhəmiyyətini çatdırmaq üçün heç olmasa ildə bir dəfə bununla bağlı bir gün olsun. Bu 2013-cü ildə bu təşəbbüs irəli sürülür və daha sonra digər qitələrdən olan ölkələrin Milli Antidoping Təşkilatları da bunu dəstəkləyirlər. İlk olaraq Avropanın 50-dən artıq ölkəsi qoşulur, ondan sonra bütün qitələrin ölkələri və beləcə 2013-cü ildə irəli sürülmüş adi, sadə bir təşəbbüs qlobal bir çağırışa çevrilir və ondan sonra Ümumdünya Antidoping Agentliyi belə bir qərar qəbul edir ki, hər il aprelin 10-u, bəzən də artıq son illərdə 1-2 ildə 9-u beynəlxalq səviyyədə ədalətli idman günü qeyd olunsun. Biz, yəni Azərbaycan Milli Antidoping Agentliyi 2016-cı ildə yaradılıb, yəni bu təşəbbüsdən sonra yaradılıb və yaradılandan sonra da biz də dərhal bu təşəbbüsə qoşulduq. Çünki AMADA-nın fəaliyyət prinsiplərinin özü də ədalətli idman gününün ruhunda olan prinsiplərlə çağlaşır, uyğunlaşır. Məsələ bundan ibarətdir ki, bizim də məqsədimiz nədir? İdmanda ədalətin qorunması, dürüst yarışan idmançıların hüquqlarının qorunması, ədalətli mühitin formalaşması və Azərbaycanın, dövlətimizin idman nüfuzunun qorunması. Ədalət dediniz, ədalətli. Belə bir sual yaranı bilər ki, ədalətsiz idmanda olur? Ədalətsiz idmanı dürüst yarışmayan idmançılar elə bir mühit formalaşdıra bilər. Məhz antidoping təşkilatlarının da başda ünvanı olmaqla və milli təşkilatların da məqsədi oldu ki, bax, buna imkan verməsinlər. Ola bilərmi ki, nəsə gözdən qaçsın və yaxud nəsə hansısa bir maddə təyin oluna bilməsin? Maddənin təyin olunmamaq ehtimalı əvvəllər necə idi də? Bilirsiniz, iki nümunə götürür. Necə olur bu proses? Proses belə, siz doping nəzarəti prosesini deyirsiniz. Doping nəzarəti əgər nümunə götürülmədən gedirsə, adətən istər milli səviyyədə yarışlarda olsun. Hətta bu, yəni doping sadəcə yarışlarda olmur. İdmançılar yarışdan kənarda.
Meşhur cəlb olunur. Şəxsi həyatlarında ola bilər, gəlib evində ola bilər, yəni sonra yarış məşq zalında ola bilər. Siz hər an bu testi istəyə bilərsiniz onlardan, hüququnuzdur. Qeydiyyat almış idmançılardan, bəli, peşə idmançılardan, bəli, onların belə bir öhdəliyi var. Və bu test alınanda A nümunəsi və B nümunəsi götürülür. Bu qan nümunəsi ola bilər, silik nümunəsi ola bilər. Götürüləndən sonra, məsələn, elə hallar olub ki, A nümunəsində heç nə çıxmayıb. 4 ildən sonra bu laboratoriyanın texnologiyaları da müasirləşir, yeniləşir. 4 ildən sonra artıq elə bir üsul tapılır ki, siz dediniz, məsələn, hansısa maddəni təyin eləmək mümkün olmasın. Artıq o maddəni o üsuldan təyin eləmək mümkündür. Və 4 ildən sonra həmin idmançının o nümunəsi açılıb yenidən yoxlandı, məlum olur ki, sən demə bu idmançı dopingdən istifadə edir. Vamik müəllim, niyə olmaz doping? Doping ilk növbədə ona görə olmaz ki, idmanda ədalət mühitini qorumaq lazımdır. Dopingin olmaması dürüst idmançıların hüquqlarının qorunması üçün vacibdir. Çünki düşünün, bir nəfər zəhmət çəkir, alın təri ilə, özdə peşəkar idmançılar, biz peşəkar deyirik, yəni peşə sözü. Bu idman onun peşəsinə çevrilib, bütün həyatını bu karirası üzərində qurub. Çalışır uğur qazanmaq üçün, naliyyət qazanmaq üçün. Və hər hansı bir idmançı qeyri-dürüst yarışır. Hər hansı bir qadağan olunmuş maddədən, üsuldan istifadə edir, gəlir onun nailiyyətini mənimsəyir. Belə olan halda bunun hüquqlarını ədalətsizlik yaradır, hüquqlarını tapdalayır. Gündəli həyatımızda idmançılar var və bunları, indi düzdür, pandemiyaya görə nisbətən sakitləşiblər, rahatlaşıblar. Amma bir dövrlərdə ki, var idi, çox aktiv həyat tərzi sürdü bəzi idmançılar. Bizim idmançıların gündəli həyat tərzində elə bir şey varmı ki, o doping sayıla bilər? Söhbət həm tibbi, həm digər məsələlərdən, yəni kimyəvi məsələlərdən getmir. Gündəli həyatında baş verənlərdən, yediklərindən, içdiklərindən və digərlərdən. Ehtimal var, ehtimal var. Çünki nədə var onun ehtimallar? Qidanın tərkibində bilmədən qəbul edə bilər. Amma antidoping nəzarəti prosesinin ən vacib məsələlərindən biri marifləndirmədir. Peşəkar idmançılarla mütəmadə marifləndirmə işləri aparır. Necə aparırsınız bunu? Sayt üzərindən mi, yoxsa pandemiyaya qədər, pandemiyaya qədər bu proses əyani seminarlar, bax bu cür broşurlar, vasitələr. Bax, məsələn, bu 2021-ci üzrə qadağan edilmiş siyahıdır. Yəni, burada qadağan edilmiş maddələrin siyahısı yer alıbdır. Bu, sonra digər antidoping qayda pozuntuları ilə bağlı və ümumiyyətlə, doping prosesi ilə bağlı bütün vəsaitlər həm çap formasında, həm onlayn formada bizdə mövcuddur. Və bununla bağlı idmançılardan, peşəkar idmançılardan, nəinki idmançılardan, federasiya rəsimlərindən, idmançının həkimləri ilə, idmançının köməkçi heyəti var. Onlarla mütəmadi olaraq seminarlar, webinarlar aparılır ki, onlar bu dopingdə nə qadağandı, nə olar, nə olmaz, bununla bağlı məlumatlı olsunlar. Və bununla bağlı məlumatlı olduqları üçün də, belə deyək də, böyük əksəriyyəti peşəkar idmançıdırsa, artıq öhdəliklərinin, vəzifələrinin və hüquqlarının fərqindədirlər və ona görə də onlar öz, siz dediyiniz kimi, qidalanmasına da, yeməyinə də, içməyinə də fikir edirlər. Hüquq demişkən, mən bir şeydə maraqlanmaq istəyirəm sizdən. Doping nəzarəti dedikdə adətən idmançıların cəzalandırılması kimi anlaşılır. Bu yanaşma ümumiyyətlə doğrudurmu və dopingin nəzarəti həqiqi mahiyyəti nədir? Yəni, bu hüquqi tərəfdən də ola bilər və digər məsələlərdə bağlı. Çox sağ olun, maraqlı sualdır. Əslində, ilk növbədə deyim ki, bu stereotipdir bir. Bunu qırmaq lazımdır və əvvəllər daha çox belə düşünürlər və artıq bu stereotipi yavaş-yavaş qırmağa nail oluruq. Dopingdə adı gələndə ilk insanların ağılına nə gəlir? Hansısa idmançı cəzalandırıldı, sanksiya məruz qaldı, idmandan uzaqlaşdırıldı, bəli, diskalifikasiya olundu və yaxud nəticələr ləğv olundu, medalı əlindən alındı. Bu kontekstdən yanaşılır. O medal kimə verildi? Axı, o medal onun deyildi. Əslində, buna bu kontekstdən yanaşmaq daha doğrudur ki, kimsə bu medala layiq idi, onun medalını layiq olmayan digər bir idmançı mənimsəyib, o sanksiya məruz qaldısa, geri alınan medal həqiqə sahibinə verilir. Əgər kimsə qaydaları pozaraq qızıl medal alıbsa, o gümüş medal alan qızıl medala layiq idi. O medal geri alınır, nəticələr ləğv olunur, bu verilir həqiqi onun əsl sahibinə, əsl layiq olan idmana. Və bu nədir? Bu proses ilk növbədə onu göstərir ki, əslində antidoping nəzarəti dürüst idmançıların hüquqlarının qorunmasını qarşısına dəstək qoyub. Kimisə cəzalandırılması məqsəd deyil. Məqsəd dürüst yarışanların hüquqlarının qorunmasıdır. Digər bir kontekstdə var. Ölkənin idman nüfuzu. Biz çox qürur duyuruq, çox haqlı olaraq sevinirik ki, bizim idmançılarımız
beynəlxalq yarışlarda uğurlar əldə edirlər, bayrağımızı yüksəldirlər, himnimizi səsləndirirlər və bütün vətəndaşlar bundan fəxr edir, qürurdur. Ölkəmizin tanınması, ölkəmizin nüfuzu baxımından çox vacibdir. Bir de əksini düşünək. Doping məsələsi də yoxdur. Yoxdur, şükür Allaha ki, çox bizdə geniş xüsusilə AMADA yaranandan bəri, təbii ki, sanksiyalar olur, daxili olanda aşkarlanır və biz də bunu öz saytımızda yerləşdirmişik, istənilən maraqlanan şəxs. AMADA.az-a daxil olub, orada sanksiyalara baxa bilər ki, hansı idmançılar sanksiyaları bu öz qaydasında. Əsas idman, ölkənin idman nüfuzu baxımından. İndi bayaq dediyimin əksini düşünək. Hər hansı bir idmançı, dəxili yoxdur, Azərbaycanlı ola bilər, xarici ola bilər. Beynəlxalq yarışda bir uğur əldə elədi və sonra aşkarlandı ki, sən demə bu dopingdən istifadə edib. İdmanın məqsədi ölkəni şərəflə təmsil etmək olduğu halda əks bir proses baş verir, ölkənin idman nüfuzu zədələnir. Xüsusilə də gəlin biz Azərbaycan kontekstində yanaşaq. Azərbaycanda doping nəzarəti sisteminin uğurlu həyata keçirilməsinin ən başlıca səbəbi Azərbaycanın bir idman ölkəsi olmasıdır. Bəli. Azərbaycanda idmana dövlət səviyyəsində, yüksək səviyyədə diqqət və qayğın olunmasıdır. Şəxsən cənab prezidentin səviyyəsində, cənab prezidentin idmançılara, bəli, idmançılara, idman sahəsinə olan münasibəti bütün dünyada örnək göstərilir. Və cənab prezidentin iradəsi də bundan ibarətdir ki, nəinki idman sahəsində, bütün sahələrdə ədalət, dürüstlük, şəffaflıq hökm sürsün. İdman sahəsində də bu ədalətin, dürüstlüyün, şəffaflığın nəzarət mexanizmlərindən biri kimi də məhz Azərbaycan Milli Antidoping Agentliyi yaranır. Mən istəyirəm, Mamik müəllim, siz nədən danışaq? Steroidlərin istifadəsindən danışaq. Çünki bugün idmanda, hə, siz necəsə nəzarət edirsiniz buna. Amma bir reallıq var ki, bu steroidlərdən sıravi vətəndaşlar da istifadə edir. Və bəzən, və çox vaxtı bu gənclik yeniyetmə dövründə olur, valideynlər təəssüf ki, bəzən xəbərsiz olur. Və Instagrama qoyulacaq bir şəkil, şəkil üçün qəbul olunan bu steroidlər daha sonra o gəncin həyatını məhv edir. Bax, bu steroidlərin fəsadlarından istəyərdim danışaq ki, nə üçün təhlükəlidir və bugün bunun qarşısını necəsə almaq mümkündür mü istifadəsinin? Çünki bu da dopingin bir tərkibi. Təbii, təbii. Qadağan olmuş siyahlar, qadağan olmuş bu gördüyünüz siyah. Üst steroidlər çox müəyyən bir yer tutur və siz də qeyd etdiniz ki, bəli, geniş istifadə olunur. Nəinki peşəkar idmanda, həvəskarlar arasında da geniş istifadə olunur. Birinci bunun başda səbəbi, siz artıq qeyd etdiniz Instagramda və yaxud da Facebookda hər hansı bir selfie çəkdirib paylaşmaq üçün. Bunu bir qədər fərqli adlandırsaq, qısa müddətdə az vaxt sərf edərək, insanlar, həmin o gənclər, yeniyetmələr inanırlar ki, steroidin vasitəsindən bunlar yaraşıqlı bədən quruluşu əldə edə biləcəklər və buna görə buna meyil edirlər. Çox təəssüf ki, bunu onlara bəzən idman zallarında təklif olunur. Steroidin əslində tibbi olaraq, tibbi göstəriş olmadan idmançı, yox, adi vətəndaşı daxil, tibbi göstəriş olmadan bunun istifadəsi birmənli olaraq yol verilməzdir. Və peçatlı resept olmalıdır. Apteklərdən bəli, bununla alınır. Amma çox təəssüf ki, indi bilirsiniz də, internet dünyasıdır. Sosial şəbəkələr var, internet resursları var. Bununla məşğul olan, belə deyək də, cinayətkar insanlar, şəbəkələr var ki, beynəlxalq səviyyədə. İnternet üzərindən bunun satışını həyata keçirirlər. Çox açıq. Yəni, keçirirlər və insanlar da bunu əldə edə bilir. Əldə edə bilir və istifadə edirlər. Fəsadlar. Fəsadların haqqında mən sizə deyim, təbii ki, siz də bilirsiniz ixtisasınıza görə. Fəsadlar aqlınıza bəlkə də o yeniyetmə o anda onu düşünə bilməz. Amma siz elə valideyn nəzarətində çox vacibdir. Siz valideyn nəzarətində çox vacibdir. Belə deyək, ürək çatışmazlığı, böyrək çatışmazlığı, qaraciyyə çatışmazlığı. İdmanda ölüm hallarının böyük əksəriyyəti məhz steroiddən qaynaqlanır. Yaxdı durmadı, canan uşaq idi. Bəli, yaxdı durmadı. İdman zallarında dünyasını dəyişdi. Dünyada, beynəlxalq aləmdə bunun statistikası da aparır. İkincisi, mən biraz həmin o yeniyetmələri, gəncləri bir qədər qorxaraq çəkindirmək üçün bu fəsadları sadalayıram. Sonsuzluq yarada bilir. Əgər sonsuzluq yaradırsa, bu artıq fəvəsiyyər idmanın da problemidir. Bu bir, belə deyək, qlobal problemdir. Nəsil artırma məsələsinə gətirib çıxardan demografik problem, bəli, demografik bir fəsad törədə bilər. Sonra cinsi iqtidarsızlıq yarada bilər. Ən dəhşətli fəsadlardan biri hormon dəyişikliyidir. Kişilərin qadınlara, qadınların kişilərə bənzəməsi. O steroid istifadə hormon dəyişikliyi yaranır. Məsələn, qadınlarda üzündə tüklənmə ola bilər. Kişilərdə, üzr istəyirəm, sinə nahiyyəsinin böyüməsi ola bilər. Yəni, bu fəsadlar içində. Ən təhlükəli və cəmiyyət üçün təhlükəli fəsadlarından biri də bu steroidlərdə mütəmadə istifadə asıllıq yaradır. Bu asıllıq isə
bir sonraki dönemdə artıq narkomanla yetişdirir. O məsələyə gələcəm, çox düzgün vurguladınız. Ağır depresiyalara səbəb olur. Hətta səhv eləmirəmsə Amerikada belə bir araşdırma aparmışdılar ki, narkotik istifadəçilərinin 25% əvvəllər anabolik steroid istifadəçiləri olub. Çox ciddi rəqəmdir. Bir çoxu da həvəskar səviyyədə idmanda məşğul olanlar olub. Səbəb nədir? O asıllıq. Asıllıq yaradandan sonra artıq çarəni güya steroiddən uzaqlaşıb, çarəni artıq narkotiklə görürlər. Bu isə artıq yəni daha ağır sosio-psixoloji bir problemə çevrilir cəmiyyət üçün. Hı-hı. Və 25% çox ciddi rəqəmdir. Çox ciddi rəqəmdir. Və bundan əlavə də çətin məqamlardan biridir ki, anabolik steroid asıllığından müalicə olunma prosesi, hətta narkotik aldatçılığının müalicə olunma prosesindən daha ağırdır. Daha ağırdır. Daha ağır, daha çətin. Onların reabilitasiyası daha çətindir. Vaqif müəllim, bir məsələ toxunmaq istəyirəm. Baxın, idmançılar var, hansıların ki, müəyyən səhhəti ilə bağlı çətinlikləri yarana bilər. Normal haldır. Və elə də ola bilər ki, o dərmanla istifadə etmək zəruridir. Həkim tövsiyəsi qada, ola bilər. Bəli, qadağan edilmiş siyahıda olan dərmanlı vasitələrindən istifadə həmin o idmançıya necə həyata keçirilir və keçirilməlidir? Bu barədə bu çox belə qaranlıq bir məsələdir. Yəni istifadə edirsə yarışdan uzaqlaşdırılırmı? Bilmirəm. Yəni bax bu sual vermək istəyirəm ki, yəni, baxın idmançı əgər naxoş deyib, səhhətlə bağlı problem var. Həkim tövsiyə görə falan dərmanı, falan dərmanı isə burada qadağan olunur. Burada bu siyahıda varsa onda necə təsirlənir bu məsələ? Ümumiyyətlə, antidoping prosesinin müəyyən prinsipləri var. Bir ədalət, dürüstlük, rəqibə hörmət bu kimi dəyərlər satılır. Ən vacib dəyərlərdən biri və hətta UADA tərəfindən artıq bu dəyər birinci sıraya yerləşdirilir. Bu sağlamlıqdır. Hər şeyin önündə idmançının, o insanın, o cümlədə də idmançının sağlamlığı gəlir. Əgər idmançının sağlamlığı üçün, müalicə prosesi üçün qadağan olmuş siyahıda yer alan hər hansı bir maddənin istifadəsi zəruridirsə, buna müəyyən prosedurlar daxilində icazə var. Nədir bu prosedur? Aha. Həmin idmançı, əgər müəyyən bir maddə buna tövsiyə olunubsa, terapevtik istifadə üçün istisnalar komitəsi var. Aha. Terapevtik istisnalar üçün icazə komitəsi. Nədir bu? Bunlar bura müraciət edir, həkimi özü, ki, biz, bax, mənim filan xəstəliyim var, bu xəstəliklə bağlı mənə bu dərman, göstəriş verilibdir. Mən bundan istifadə edə bilərəm mi? Terapevt, həmin komissiyanın tərkibində peşəkarlar var. Həkim, bütün bu sahələri bilən adamlar. Onlar artıq müvafiq qərar qəbul edir. Həmin müalicənin alternativi var mı? Yoxdursa artıq ona icazə verilə bilər. Amma istənilən halda idmançı o icazəni aldıqdan sonra istifadə edə bilər. Bəli, elə hallarda ola bilər ki, təcili yardım. Yəni, bunun artıq həmin terapevtik istifadə üçün... Həyatı göstəriş. Bunun vaxtı olmayıb ona müraciət eləməyə. Anidən baş verir. Anidən bir baş verib, bir hadisə olub, təcili yardım gəlib, buna müdaxilə eləyiblər və həmin müdaxilə zamanı da hər hansı bir bu qadağan olmuş siyahıda yer almış maddələrdən biri istifadə olunur. Belə olan halda da retroaktiv qaydada müraciət eləmək olur. Müraciət edirlər ki, filan vaxt. Falan bir hadisə olub və təbii ki, bütün bunlar, yəni, mən müraciət elədim, artıq... Bitti, getdi olmasın. Deyil. Bunların hər biri əsaslandırılmalıdır. Hər biri əsaslandırılmalıdır ki, doğrudan da bu olub və bunu etmək zərbəyə başlayıb. Biz sizə təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun, biz yenə də danışarıq bu barədə sizinlə. Qeyd edək ki, sabah 10 aprel ədalətli idman günüdür və bugün bu münasibətlə qonağımız Azərbaycan Milli Antidoping Agentliyinin Media və Kommunikasiya Şöbəsi müdiri Vamiq Nəsirov bizimlə bərabər idi. Təşəkkür edirik. Xəbərlərə baxaq, sonra studiyada bərabər olacaq. Çox geniş bir Səhər mərkəzi davam edir dostlar və bu dəqiqələrdə bu ana kimi bizim qonağımız var. Amma qonağımızdan öncə istəyirəm ki, bizim sponsorlarımız haqqında məlumatı səsləndirim. Verilişimizin baş sponsoru Badam Göz Mərkəzidir və Badam Medical Klinikasında yerləşən Badam Göz Mərkəzi fəaliyyətini davam etdirir və Azərbaycanda ilk dəfə quru göz sindromunun lazer aparatları ilə diaqnostikası həyata keçirilir. Həmçinin katarakt və astigmatizmdan əziyyət çəkən şəxslərin də diaqnostikası Verion aparatı vasitəsilə aparılır və əməliyyatdan sonra tam görmə qabiliyyətinə zəmanət verilir. Odur ki, gözlərinizi tam əminliklə
Badam Göz Mərkəzinə etibar edə bilərsiniz. Əlaqə nömrəsi 06699 və ya 050-201-18-00-dır. Gözlərimizi Badam Göz Mərkəzinə əmanət edirik və gözəllikləri, iş yoldaşlarımızı, ətrafımızı gözəl baxışlarla görürük. Qonağımız, növbəti qonağımız bu ana kimi, yox, bu ana kimi, görə əslində orada məncə ikili məna daşır verilişin adı, aparıcımız, həmkarımız Aksana Rəsulova bugün bizimlə bərabərdir. Xoş gəlmişsən Aksana. Xoş gördük. Yeni titul deməli aparıcı. Aparıcı, yeni titul aparıcı. Yeni tituldur. Çünki bu məndə ilk belə deyək ilk təcrübədir həqiqətən də. Burada bütün tamaşaçılarımı salamlayıram. Sabahınız xeyirli olsun. Bu arada Tutu mənə deyir ki, gözləri niyə görə şişib də? Deyirəm ki, Tutu dünənləri bilmirəm niyə görə şişib. Yəqin ki, yatmamışam. Deyir, dünənlər hardaydın? Deyirəm ki, dünən axşam saat 11-də bizim görüşümüz var idi. Deməli Hind restoranında orada yemək görüşümüz vardı. Yəni yeyirdim orada. Mən onların ədvalarım falan deyib tutu da özü diyetolog kimdir ki, bax ona görə şişmişsən ki. Ona görə şişmişsən. Aparıcılığın da öz qayda qanunları var və aparıcılığın qayda qanunları da. Bəli, hər halınla gözəlsən. Təşəkkür edirəm. Elə gözəllikdən söz düşmüşkən, gəlin mən elə gözəllik sponsorumuz haqqında da məlumat vereyim. Çünki bizim gözəllik sponsorumuz estetik mərkəz və ya gözəllik salonu açmaq istəyənlərə kömək edir. Bu Mensa Qrup şirkətidir. Və Mensa Qrup şirkəti indi bütün tibbi və kosmetoloji cihazları arayışsız, faizsiz, daxili kreditlə və düz 2 ilə dək rəsmi zəmanətlə sizə təklif edir. Bunun üçün ünvan Şəfaət Metif küçəsi 154A, əlaqə nömrəsi 077-421-0990 və ya 012-480-0945-dir. Gözəllikdən danışmışkən gözəl işlər görürsən. Təşəkkür edirəm. Veriş başlarında da dedim ki, uşaqlarla işləmək çox yorucu gəlir mənə və bilmirəm, məsuliyyət mi daha çoxdur, idarə etmək çətindir. Mən universitetə daxil olanda petvaki yazmamışdım ona görə ki, uşaqlarla işləmək. Həqiqətən də, uşaqlarla işləmək üçün böyük bir səbr lazımdır. Ona görə də valideynləri də dəvət edirsən. Ona görə də valideynləri dəvət edirəm ki, mənə çox maraqlıdır ki, yəni ki, hətta tanınmış simalar, yəni tanınmış simaların valideyn kimi bir ampulasında necə onlar özlərini hiss edirlər. Həqiqətən də və çox maraqlı özümə belə bir yəni tanınmış sima, məsələn, bizdə Müşfiq Şahverdi vardı, bu həftənin qonağı olacaq Elvin Abdullah. Yəni biz baxırıq, kəşf edirəm ki, Allah, necə ata imişsən demək, yəni ideal atadır, yaxud orada testlərimiz, biz testlər keçiririk. Amma ümumiyyətlə, bu ana kimi verilişi, yəni düz dediniz, iki mənadaşı, yəni ki, bu ana kimi və bu ana kimi, yəni bu momenta kimi, məqama kimi, bəli. Ümumiyyətlə, bu elə analar var ki, mən də qabaqlara elə idim, həm qorxaq idim, biraz uşağıma görə həssas idim. Elə analar var ki, bilmirlər necə eləsin. Çünki uşağın bir çox tipləri var. Uşaq olur ki, kapriz olur, amma biz analar onun səbəbini tapa bilmirik. Niyə görə bu kaprizdir? Çünki həkimlər deyir ki, onun həqiqətən də bir səbəbləri olmalıdır. Ki, uşaq niyə ağlayır, məsəl üçün? Ya pampersi balacadır, ya istidir uşağa. Amma elə uşaqlar var ki, həqiqətən də kaprizdir uşaq. Yəni, bu genetik şəkildə uşağın individualı. Psixotipidir. Bəli, psixotipidir ki, bu kaprizdir uşaqdır. Və analar bəzən çarəsiz qalırlar belə uşaqların qabağında və bilmirlər nə edəsinlər. Uşaq yeməyi yemir, uşaq hər zaman ağlayır, daha çox payızı yəni gündə ağlayır, yata bilmir, yatmır, yəni analar başlarını belə götürürlər, bilmirlər, neynəsinlər. Çox maraqlı danışırsan, Aksana, gəlin anonsa baxaq. Gəlin baxaq anonsa. Görək bu ana kimi nələr baş verib, daha sonra söhbətimiz davam edir. Gəlin. Xüsusi sponsor CP Akademiya. Sponsor Paradoks Omega balıq yağı təqdim edir. Siz Azərbaycanın analar üçün ən möhtəşəm, ən maraqlı verilişinə baxırsınız. Bu ana kimi bildikləriniz və bilmədiklərinizlə qarşınızdayıq. Diqqətli olun, psixologumuzun valideynlərə müraciəti olacaq. Uşağın əslində üç valideyn olur. Ata, ana və ata-ana arasında olan münasibət. Aytac yenə də mətbəxtə uşaqları necə yola gətirməyin sirrini bölüşəcək. Bax, mənim necə gözəl ətrim var. Uşaqlarımız üçün gəzməli və görməli yerləri Aysel və Barışla kəşf etməyə davam eləyəcəyik. Bu sandıq qaynana filmindəki həmin o sandığıymış. Baba, bu sandığa bax. Müğənni Elvin Abdullayevi isə bir ailə başçısı kimi tanıyacaq. Nəsə, bir şey pişirirsən. Əlbəttə ki, gəzətdə çıxıyor, yeri gəlsə kartof qalır. Bütün bunlar bu ana kimi də. Bazar günü saat 12-də Xəzərdə.
bak belə gördüyünüz kimi. Bir anlıq nəfəsimizi tutdu. Yəni mən o davam eləmək istəyirdim ki, yəni elə analar var ki, çarəsiz qalır öz övladlarının qabağında və bilmirlər nə edəsinlər. Yəni yeməyi necə eləyim ki, bu uşaq yesin, yeməyi ağlamasın və yaxud necə onu yatızdırım, və yaxud necə onu geyindirim, və yaxud harasa aparım ki, uşağa həm maraqlı olsun, həm dünyanı kəşf eləyə bilsin. Və həqiqətən də bizim verilişimiz hə düpədüz. Bizim verilişimiz bana kimi həqiqətən də çox maarifləndirici verilişdir və mən burdan bütün anaları, ataları, babaları, nənələri, yəni dəvət eləmək istəyirəm bu verilişə baxmağa. Çünki elə bir məqamlar var ki, toxunuruq ki, bir də ki bizdə orada mütəxəssislər var ki, hansı ki biz dəvət eləyirik. Məsələn, bəli, 3 yaşa qədər uşaqlarda beyin inkişafına nələr dəyişə bilər, nələr daha da gücləndirə bilər. Bəzi şeylər var ki, məsələn, mən bir ana olaraq özüm bir çox məlumatlar hələ öz verilişimdə öyrənmişəm. Yəni, və həqiqətən də bu çox maraqlıdır. Məsəl üçün, anonsa baxdığınız kimi mən çox gözəl bir şeyə vurguladı ki, hər uşağın 3 valideyni var. Bir atası, bir anası, bir də ki, ata-ana olan, arasında olan münasibət. Yəni, uşağa tərbiyəni verirlər ilk öncə ana və ata. Yəni, o münasibət də böyük təsir edir. Bəli, həqiqətən də. Və bir çox valideynlər buna, bir çox deməzdim, amma yəni valideynlər var ki, buna heç əhəmiyyət verir. Bəzi valideynlər əhəmiyyət vermirlər. Amma bizim verilişə baxın və görəcəksiniz ki, necə düzgün lazımdır addımlar atmaq. Keçən dəfə bizim studiyamızın qonağı Evdəkilər serialının baş qəhrəmanlarıydı. Uşaqlarla yadından çıxdı mı? İslam Mehrəliyev, Amin və Nilgün. Və Nilgün. Gəlmişdilər, danışdılar, gözəl təqdim elədilər. İki layihədən Xəzərdəsən. Bəli, bəli. Və bu iki layihənin sənə təsiri, belə deyək də, hər zaman sanki bir tələsirsən harasa. İslam da dedi ki, aksana dəftəcə olun, çəkin, tələsirəm, gedməliyəm. Hə, yəni yeganə, İslam dedi ki, o ilişmələr yaşamayan yeganə bir tək insan vardır, o aksanadır. Hə, əslində İslamın da elə bir problem var, çünki İslam da Xəzərdə tutmuzunu aparır. Bəli, o da hər zaman yəni tələsir ki, mənim verişim var, montajı var, planı var. Hara tələsirsən, bu doğrudan tələsməkdir, yoxsa? Yox, tələsmək deyil, yox, əstəğfurullah. Sadəcə mən onu da deyim ki, yəni Xəzərdə mən həm Evdəkilər serialındayam, orada bir aktrisa kimi, yəni bir qayğıkeş ana kimi, amma Gördük. Özünə baxan, özünə deməli hər zaman formada belə deyə saxlayan ana, amma öz analığını da yəni ki heç vaxt unutmayan və üstünlüyü verən bir qadın obrazındayım orada, Cahan obrazındayım. Və belə deyək, bir də ki bu veriliş ana kimi orada aparıcı kimiyəm. Yəni həqiqətən də çox xoşbəxtəm, məmnunam öz. Bir də evdə ana kimisən. Bir də ki evdə, yox, evdə ana kimi o ən böyüdür, ən üstünü odur və hətta ən böyük proyekt odur. Ən böyük proyekt odur və o üçlü analıq yol yolmur. Evdə ana, efirdə ana. Evdə öz uşağının anası. Serialda Nilgünlə Amilin anası. İtilahədə də bu ana kimi ana. Amilin anası. Həqiqətən də biraz, ana olmaq yorucu deyil. Yorucu deyil, həqiqətən. Yorucu deyil. Xalq anası. Bəli, əstəğfurullah, yox. Gecir hansı aksanı, ana aksanı. Hə, ana aksanı. Var əməkdar artist, var xalq artist, var ana artist. Var ana artist, hə. Amma əslində, də belə baxanda indi 100% mənim valideynlərim baxır, deyir ki, hə, çox elə oğluma evdə həsr eləyirsən, baxdı, görürəm elə necə belə. Yəni belə ellərin anası olursa. 100%, hə, 100%. Amma həqiqətən çalışdığım qədər, bacardığım qədər, yəni mən çalışıram ki, övladıma daha çox vaxt ayırım bu işlərin arasında, yəni həqiqətən də ilk önəmlisi mənim üçün. Onu çəkməyi düşünürsən mi? Bilirsiniz, mən fikirləşirəm. Düşünürəm ki, verilişimizin reytingə qədər aşağı düşsə. Zarafat eləyirəm. Yox, hələ fikirləşirəm. Əslində, çox gözəl bir ideyadır. Və ola bilsin ki, haçansa, nə vaxtsa, hələ öz verilişimə, öz övladımdan birgə çəkilərəm. İnşallah. O da ola bilər. Niyə də yox. Məncə, PR tərəfində fikirləş, deyirəm ki, çəkilmərəm heç vaxt. Və günlərin bir günü gəl. Heç vaxt çəkilmərəm. Mən o deyirəm də. Yəni, baxım, görüm necədir, necə olar. Amma yox, hələ ki, yaxşıdır hər şey. Şükür Allaha. Qonaqlarımız da yaxşıdır. Gördüyünüz ki, Elvin Abdullayev. Hətta onu da açıqlayım, deyim ki, gələn həftənin də qonağı bəllidir artıq. Kimdir? İslam Mehrəliyev olacaq ailəsi və stilist və verilişin adı yadından çıxdı. Dəyişən cavab. Dəyişən cavab verilişində. Təsəvvür elə ki, oturub danışır. Birini aç dedi, dedi, oy dedim. İkincisini aç dedi, oy dedim. Üçüncüsü dedi, yaxşı dedim. Məsələ ətrafında doğrudan da danışılır.
Kim bir qonaq var mı? Yoxsa hələ demək istəyirəm? Yox, hələ bir dənə onu demək istəyirəm ki, yəni bu veriliş indi gedəcək Efir Elvin Abdullayevdir. Gələn verilişdə olacaq İslam Mehrəli və ailəsi, gözəl yoldaşı və köy övladı ilə. Amma o bir səni demək istəmirəm. Yaxşı. Aksana, bax, bu ana kimi verilişində elə şeylər oldu ki, mən özüm də bunları ilk dəfə işitdim, ilk dəfə öyrəndim. Bu ana kimindən öyrəndiklərini qeyd etdin. Bəs Cahan nəsə öyrədir sənə? Bilirsiniz, Cahan əslində bu ana kimi verilişinə baxır. Mm-hmm. Amma daha çox onun həyat yoldaşı Həlim baxır o verilişə. Məncə də. Çünki Cahanın vaxtı olmur verilişlərə baxmağa. Cahan çox biznes xanımdır. Bəli, işləyir. Amma yəni Həlimin biraz uşaqlarla vaxtı... Həlim biraz Həlimdir. Həlim biraz Həlimdir. Eynəklərini taxır, gözəl oturur. O baxır verilişə, sonra da gəlib bir-bir mənə o veriliş haqqında danışır. Nə maraqlı. Danışır və amma tədbir görülmür. Yox, hətta çox maraqlıdır. Hansısa bir seriyada evdəkilərə baxanda, hətta biz bu ana kimi verilişini də müzakirə eləmişik. O verilişlərdə bəli-bəli çox maraqlı. Bağlılıq yaratmışıq. Bağlılıq yaratmışıq. Sağ olun sizi. Orada, hətta orada bir Cahan obrazı kimi mən Aksana Rəsulovanı təndirləmişəm. Aksana Rəsulovanı xoşuma gəlmir Aksana Rəsulova mənim heç də xoşuma gəlmir. Özünə belə razı görsən, referdə onu qeyd eləmişəm. Amma nədənsə Həlimin xoşuna gəlir. Əziz tamaşaçılar, ekranlarınıza biraz da yaxın oturun. Çünki hal-hazırda biz Aksananı yavaş-yavaş danışırıq və artıq evdəkilər serialına sizi ipucular verməyə. Bəli. Spoilerlə verməyə başlayacaq. Ana olmaq yoxsa iş qadını olmaq daha çətindir? Oy, yox, mənə elə gəlir ki, ana olmaq daha çətindir. Hə, ana olmaq daha, yox, iş qadında olmaq daha məsuliyyətlidir. Amma çətinliyə baxanda... ana olmaq çox çətindir mənə. Çünki bilirsiniz niyə? İş elədir ki, yəni sən orada iş və hardasa özvə tərbiyə verə bilərsən, hardasa iş baxımından ki, bunu eləmək o düzgündür buna. Amma işə yox. Amma uşağa gələsən tərbiyəni verəsən, düzgün tərbiyə verəsən. Ən azından uşaq sənə baxa-baxa böyüyür də. Yəni ona görə də nümunə olmalısın. Ona görə bu tərəfdən təbii ki, uşaq çətindir. Öz uşaqlığı necə keçib? Məsələn, uşaqlıqda həmişə bizə deyirlər ki, özün ana olanda başa düşərsən. Özün ana olanda nəyi başa düşür? O mənim anamın ən çox istifadə eləyən sualı. Son bir 5 ay ərzində. Özün ana olanda nəyin başa düşdü? Özün ana olanda başa düşərsən. Özün ana olanda başa düşərsən. Hə, elə olur, həmişə deyir onu mənə. Amma mən çox rahat bir övlad olmuşam. Yəni, nə mən də uşaqlıq dövrümü deyirəm. Ondan sonra yox. Ondan sonra rahat olmamışam. Amma uşaqlıq dövrümdə çox rahat olmuşam. Amma bir şey var. İndi onu danışmaq istəyirəm sizə. Deməli, çox sakit olmuşam. Çox sakit. Mamam deyirdi ki, hara sən otururdun, heç bir şey eləmirdin. Yəni, bir dənə quruşka verirdi əlivə, orada da oynayırdın, gəçəcində yatızdırırdım, yedizdirirdim, səhə normalli bula, yaxşı idi hər şey. Bir oyuncaqla yola gəlir. Hə, bir dəfə deməli, sən qabağıma kitab qoydum ki, kitaba baxasan, gördüm ki, kitabı başlayırsan cırmağa. Dedim ki, Aksana, olmaz kitab cırmaq. Kitab əlimə belə vurdu yavaşca. Dedi ki, olmaz kitabı götürdü, qoydu qırağa. Öz getdi mətbəxə. Gələndən sonra nə görsə yaxşıdır. Kitab belə-belə də, yəni kitabda bir dənə... Oradan hər şey başladı. Hə, kitabda heç nə qalmayıb. Yəni, bir dənə o kitabın üz qabığından başqa, kitabda ümumiyyətlə vərəq qalmadı və mamam başa düşdü ki, yox. Bu qızın içində nəsə başqa bir şey. Bir özü boyu, hasta var. Bəli, tərsliyi var. İndi biz ona tərsliyi deyirik. Amma indi mən başa düşürəm ki, bu 3 yaşına qədər uşaqda yaranan individualizmdir. Yəni, uşağın artıq xarakteri. Mənli formalaşır. Bəli, məqsədçilik. Mən hətta elə bilirdim ki, bu bəlkəm də yaxşı deyil. Amma mən soruşanda psixologlardan, hətta psixolog dedi ki, yox, bu məqsədçilik deməkdir. Məqsədə yönülük deməkdir. Yəni, uşağın öz İçindəki olan amplasın dünyaya çıxartmaq demək. Və bu normal haldır. Və bu çox normal haldır. Və belə şeylərə, məsələn, uşaq əgər su ilə, inanırsınız ki, uşaq əgər su ilə oynamaq istəyirsə, biz neyinirik? Yox, oynamaq. Olmaz, qoy oynasın. Soyuq olar, amma lazımdır. Uşaq su ilə oynamaq, yəni nə mənədə, necə lazımdır? Mənim qızım var, 3 yaşı var hal-hazırda, 4 olacaq bir təxminə 20-25 gün sonra. Amin inşallah. Bir ay sonra təxminə 4 yaşı olacaq. Və eyni qız, sən dediklərindən tamamilə səndən razıyam. Qoy oynasın. Tutu da dəfələrlə deyir ki, qoy uşaq aktiv olsun, qoy uşaq... Hər şeydən maraqlanır ki, sevinir. Sizdir bəzən, amma nəzarət deyilin. Mütləq ki, nəzarət aldım. Su dedi, yadıma düşdü ki, bizimki götürüb BBC qızı bir yaş ondan balacadır. Ev yücü vasitələrindən onun üçün izdirirdi. Yəni, tək özü yumaqla. Kifayət
zəhərləndi. Aksana çox maraqlı danışırsan. Allah da zəhərləndi olmadı. Çox maraqlı danışırsan, doğrudan çox maraqlı danışırsan və bu maraqlı danışığa mən bilirəm ki, bizə qoşulmaq istəyənlər də var. 055-450-95-95 bizim WhatsApp nömrəmizdir. Yazın, aksana sorularınız varsa. Evdəkilər serialla bağlı da ola bilər və ən əsas bu günləri bizim qonağımız bu ana kimi verilişin aparıcısı Aksana Rəsulovadır. Aksana, bu vaxta qədər bir çox formatlar olub, bir çox layihələr olub uşaqlar haqqında illər boyunca olub bunlar. Bəli, bəli, bəli. Bu layihənin fərqi nədədir və bu layihədən sən özün üçün nə götürdün və tamaşaçılar nə götürəcək özləri? Söhbət də ondan gedir ki, yəni ümumiyyət hər bir iş, yəni ki, fərqi yoxdur, nə işdə işləyirsən işdə, yəni o iş sənə o ingilis dilində enjoying, yəni ki, rahatlıq gətirir. Rahatlıq və həz verməlidir. Başa düşürsən? Mən bu işdə həqiqətən də bu verilişdə mən ümumiyyətlə çox həz alıram. Niyə? Çünki hər dəfə sən bir yeni bir şeylər öyrənirsən. Bir nəinki bir ana kimi, yəni bir qadın kimi, bir salam, salam mənim adım Elvindir, mən də eləcəyə yaşayıram. Yəni görürsən Nə vasitəçi olursan bunu insanlara çatdırmağa, bunun həzzini yaşayırsan ki, sən özünü faydalı hiss edirsən cəmiyyətə. Bir də ki, mən ana olandan sonra həqiqətən də, yəni bu çox real bir şey danışacağım sizə ki, mən o uzun illərdir ki, ana ola bilmirdim deyə bir çox qadınlar yəni baxıb mənə həqiqətən də, yəni indiyənə qədər də həvəsə gəldilər, həqiqətən də həvəsə gəldilər və əllərim də bəlkə üzmüşdü, amma mənim yaşımı öyrənəndən sonra nə vaxt mən ana oldum, həqiqətən də həvəsə gəldilər və bir çox analar mənim, yəni səhifəmi də izləyirlər, yəni məsləhətlərimə də haradasa qulaq asırlar deyə. Mən düşünürəm ki, bu veriliş ümumiyyətlə çox yaxşı olmalıdır və yaxşı da ki, var. Məsələn, yenə də deyirəm ki... Elə dedi ki, yaşım elə bil 53 yaşım. Yox, 53 yaşım var. Yəni, 22 yaşım var. Bilirsiniz, yox, əslində 18 yaşı var, amma mən biraz qaldım. Yox, çoxdur yaşım. Övladın nəzərə alaq 22 dedim, yəni Hə, bu arada onu qeyd eləmək istəyərdim ki, deməli, bizim verilişə, əziz valideynlər, əziz qohum-əqrəbə, babalar, nənələr, əgər sizin ailənizdə çox istedadlı, fenomenal bir uşaqlar varsa, yəni 3 yaşında, məsələn, keçən dəfə yox, hələ bax bu verilişdə 3 yaşında uşaq, təsəvvürünüzə gətirin, Qurani Kərimi tam bilirdi, oxuya bilirdi, 3 yaşında uşaq, təsəvvürünüzə gətirirsiniz, bəli, yəni bu fenomenal uşaqdır. Uşağa açırsan, deməli, kitabı uşaq, yəni su kimi oxuyur, çox fenomenallıqdır, 3 yaşında, yəni mənim 3 yaşında oğlum var, hələ də yəni normal danışa bilmir, yəni normalda bu belədir, amma bu fenomenal uşaqdır və belə uşaqları biz öz studiyamıza dəvət eləmək istəyirik, sizin də ekran vasitəsində, əgər varsa Xəzər TV Official Instagram səhifəsində yazın, mütləq, ora yazın, Xəzər TV Official-a bəli, fərqi yoxdur, mənə də göndərə bilərsə, ora da göndərə bilərsə, amma ki yəni, əgər varsa belə uşaqlar, mütləq bir sual gəlib ki, Cəmilə xanım soruşur bizdən, kadr arxası baş verənlər, uşaqların yenə də gəlir çıxırır uşaqları nadinçliyinə. Müşviqin uşağının nadinçliyini gördük Muradı. Murad çox səsi, küyü, filan nadinç uşağı idi. Bəs kadr arxası bunları necə tənzimləyirsiniz? Necə olur? Kadr arxası necə baş verir bunlar? Yox, əslində, mən deməzdim ki, Muradın uşağı çox nadincdir. Məsələn, üzr istəyirəm, Müşviqin uşağı Murad çox nadincdir. O, bilirsiniz necə, yəni kadr arxası, bizdə oyuncaqlar var da orada. Oyuncaqlar var bizdə orada, bizdə tort var orada, nə bilim, şirniyyətlər var. Şirniyyətlirirsiniz uşağı. Oyuncaqlar var, həm də ki, belə deyək də, yəni, bizdə elə bir verilişdir ki, təbii ki, biz uşaqla olan bir şey canlı efirə çıxa bilmirik. Niyə? Çünki hər dəfə baş verə bilər deyə. Ona görə biz onu asta-asta, yavaş-yavaş, yəni pauzalardan çəkirik ki, hər şey qaydasında olsun. Bu təklif sənə gələndə, kadr arxası görüntülər də var. Elə olur ki, uşaq belə əslində çox aktiv, yaxşıdır, amma kamera görəndə donur qalır. Dayanır qalır yəni. Bəli, bəli, bəli. Bizdə elə bir şey yaranmayıb, amma... Genetik çünki tanımışlar uşaqlar. Aksana, yaş fərqi var mı, yaş məsələsi? Yox, yaş fərqi, harada yaş fərqi var, məsələn. Uşaqlar qəbul edəyim, misal üçün, çox körpə bir uşaq görəndə. Yox, məsələn, elə bir, yox, heç bir yaş fərqi yoxdur. Yəni, fenomenal uşaq lazımdır. Əsas odur ki, fenomenal olsun. Nədəsə, məsələn, böyük bir bacarıq olsun. Fərqlənən uşaq olsun. Fərqlənən, elə uşaq var ki, 10 yaşında elə bir şey eləyir ki, məsələn, 50 yaşında adam onu eləyə bilmir. Başa düşürsünüz, yəni, çox fenomenal, İslam Mehrəliyev də var buradadır. Fenomenal uşaq. Fenomenal uşaq. Həlim kimi adam. Köynəyindən gözünün rəngini uyğunlaşdıran İslamın həyat yoldaşı və iki övladı. Bu veriliş yox, gələn dəftə inşallah olacaqlar. Bizim səhv eləmirəmsə, bizim reportajımızdır. Aha, bu sizin gəlmişdir. Bəli, bəli, yadımdadır, gəlmişdir. Zeynəbi buradan salamlayırıq, güzəl reportaja görə çox sağ olsun. Aysel'in də barışı.
Aysel'in Barış. Hmm. Bəli, rubrikalarımız çox gözəldir. Deməli, uşağa necə düzgün yemək lazımdır vermək? Həm faydalı olsun, Kudu xanım, həm də datlı olsun. Elvin bəy. Elvin bəy. Çünki uşaqlar gözlə sevirlər. Doğrudur. Gözlə sevirlər. Amma bəzi uşaqlar, məsələn, mənim oğlum iynə sevir. O da var. Maraqlıdır. Məsələn, mənim oğluma... Mənim bacım kızı da var. Yemək verəndə... Mənim bacım kızı qısındırır yeməklərin hamısını, nə olursa sındırır. Yox, o xoşuna gəlmək adam olsun, deyəcək çəkisən, iyi gəlmək. Tərqi yoxdur. Məsələn, mənim oğluma, məsələn, yeməyi belə də bəzəsən, yəni hamısını qarışdıracaq, qoyacaq o tərəfə. Heç də heç fikir verməyəcək. Amma məncə bu qoxunu, nəyəsə içi vəcməmişdən qoxulamaq, o artıq harca genetik gəlir və insanların xasiyyətindən gəlir məncə. Ola bilsin, amma valla, nə bilim, bilmirəm. Belə bir məqam var. Aksana, sənə bu təklif gələndə ilk nə haqda düşündün, nəyə soruşdun, nə maraqlandın, nəyə dəqiqləşdirdin ki, bu layihə olacaq, nə olacaq, nə olmayacaq, nə maraqlandırdı səni? İlk maraqlandıran o oldu ki... Qadınların ilk sualını çox gözəl vurğuladın. Əslində, bəli, o da var idi. Yox, əslində, həqiqətən də mən ilk növbədə soruşdum ki, maaş nə qədər. Amma ikincisi, format necədir, yəni uşaqlarla. Hətta onda bu təklif mənə gəlində uşaq elə balacaqdır, çünki bu təklif, yəni özünüz bilirsiniz ki, bu təklif artıq bir ildən çox var ki, biz bir ildir ki, istəyirdik, sadəcə pandemiyaya görə biz çox şeyləri eləyə bilmirdi. Ona görə də veriliş sadəcə dayanmışdı və gözləyirdi. Artıq pavilyon da belə tikilmişdi. Amma bir də ki, bilirsiniz necə? Bu ana kimi gözləyirdi. Bu ana kimi gözləyirdi və bu an gəldi. Bu an gəldi. Bu an gəldi. Həm aktrisa, çox sağ olun. Həm aktrisa, həm peşəkar rəqqasə, həm aparıcı, həm ictimai xadim, yəni sosial aktiv bir insan. Öz övladını, bu çox şablon bir sual olacaq, amma istəyirəm ki, bunun doğruna cavabı, çünki ana kimi sənin cəhətlərin var və digər. Öz övladını nə görürsən, gələcəkdə hansı istiqamətdə yönləndirmək istəyirsən? Bax, hələ çox gözəl sualdır və bu təbii ki, 99% analar və valideynlər ola bilsin ki, deyəcək ki, mən istəyirəm ki, mənim övladım həkim olsun, mən istəyirəm ki, nə bilim, yəni... Səni də həkim olmağı istəyirdilər. İstəyirdilər, bəli. Söhbət biz, bax, bu veriliş başlayandan Bu veriliş başlayandan. Mən başa düşdüm ki, vallahi deyirəm sizə, həqiqətən də mən psixologlarla, yəni həkimlərlə danışa-danışa, ünsiyyətdə ola-ola, mən anladım ki, olmaz belə fikirləşmə əslində, ki, nə olacaq? Yəni ki, sizin istədiyiniz, o demək deyir ki, uşaq da onu istəyəcək haçansa, nə vaxtsa. Siz haradasa yönəldə bilərsiniz. Hə, mən nəsə bir tövsiyyəm. Bəy, amma mütləq ki, uşağın hansısa bir, uşaq 3 yaşına qədər, artıq həkimlər də onu deyir ki, 3 yaşa qədər uşaq formalaşır xarakter və artıq 3 yaşına qədər sən başa düşə bilərsən ki, uşaq gələcəkdə kim olacaq. Və onu yönləndirə bilərsən sadəcə. Ona görə də mən hal-hazırda o fikirləri dayandırmışam. Mənə heç bir fərq yoxdur. Mənim övladım hansı peşənin sahibi olacaq? Mənə əsas odur ki, mənim övladım xalqına çox gözəl bir xadim olsun, düzgün insan olsun, hidayətli, yaxşı, nə bilim, yəni yaxşı insan olsun. Mən sadəcə bunu istəyirəm. Amma nə olacaqsa, kim olacaqsa, hansı peşəni seçəcəksə, mən onun yanındayım. Amma sən özün də tip təhsilin var, bildiyin. Bəli, bəli, mən həkiməm, özüm həkiməm, amma... Yenə də sevimli işin dalınca getdin. Sevimli işim dalınca getdin, həkim də ki, ona görə oldum ki, çünki... Evdən istəyirdim. Həm evdən də istəyirdilər, həm də ki, mən biologiyanı, kimiyanı çox gözəl bilirdim. İndiyə nə qədər də bilirəm, yəni. Ona görə də, yəni, bildiyimə görə getdim, yəni, hara gedirdim. O biliklərin bu işdə kömək edirmi? Çox kömək edir. Təbii ki, ümumiyyətlə, mən həkimliyi, mən heç də hifzləmirəm ki, mən həkimliyi bitirmişəm. Çünki həkimliyi mənə hər an belə kömək edir. Məsələn, kimsə nəsə danışanda, terminlər falan, onu mən dərhal bilirəm, nədir, nə deyil. Yəni, ona görə də, hətta özümün belə müalicə və yaxud ki, məsələ bir şey təsəlli verəndə nəsə elədi, yəni mən normal şəkildə bunu eləyə bilərəm. Biz yönləndirmə kimi demədik əslində bu uşağın. Sadəcə Hindistanın ən məşhur India's Best Child Stars Kikoch. Tilahəsin qalibi olmasın. India's Best Senior Star Kikoch.
ki koç vahiyyəsinin qalib olması. Bir sənə yoxsadı bu... Bu qeyri-adi təcrübədir. Hə, yox, bu deməli, bu təcrübənin bu qalib olmuşu, bu reality show-dur. Hər 10 ildə bir dəfə keçirilən reality show-dur. 2014-cü ildə bu keçirib, indi keçiriləcək 2024-də. Deməli, Raj Kapoor film studiyasında 7 aylıq proyekt idi və 6 milyon hindistanlılar kim ki qatılıb o layihəyə, çünki bütün ştatlarda qatılmışdı. Yəni, onun qalibi mən oldum. Bax, niyə bu sualı verdim? Çünki belə bir uğur qazanmış, belə bir qeyri-adi təcrübəsi olan bir valideynin uşağına, məncə, elə belə gəlib çıxmadığında o yerdə, uşağını haradasa görmək istədiyi bir yer var, bir arzusu var. Bilirsiniz, mən onu indi deyə bilmərəm, çünki mənim artıq uşaq indi formalaşır da, yəni sadəcə indi mən, amma onu görə bilirəm ki, mənim, məsələn, övladımın bəzi şeyləri var ki, yəni o da haradasa mənim üçün fenomenal gəlir, mənim üçün. Çünki baxıram, görəm ki, yəni normalda bu necə bunu başa düşə bilər? Məsələn, musiqinin ritmin tutmaq, məsələn, mənim övladım Osmanlıda, yəni daha çox simfonik musiqilərə qulaq asır. Yəni, deyir ki, harada dirijorlar belə-belə şey eləyir. Məsələn, deyir ki, ona xoşdur daha çox baxmaq. Və yaxud hansısa tarixi serialların musiqilərini daha çox qulaq asır. Yəni ki, multifilmlərə baxar, başa düşürsünüz. Yəni, mən belə baxaram, görürəm ki, yəni bu uşaq, yəni haradasa sluq deyirlər də, deyirlər ona musiqi duyumu. Musiqi duyumu var. Məsələn, musiqi duyumu var. Fikirləşirəm ki, yəni bəlkə haradasa, amma aktyorluğu da var. Genlər öz sözünü deyir. Deyir, öz sözünü deyir. Genlər onu... Hələ qoy dili açılsın, aparıcılığını da istəyəcəksin. Hələ qoy dili açılsın, özü deyəcək ki, mama gəlir, zəni verir və. Gəlir, verir. Bir məsələ ilə toxunmaq istəyirəm, bu ana kimi. Amma bir məsələ var ki, analara, uşaqları böyütməkdə analar, qaynanalar kömək edir. Bəli. Bu məsələni necə işıqlandıracaqsınızmı verilişdə? Ümumiyyətlə, bu cür buraxılışlar sayəsində sanki analar daha çox mu... Bəzən olur ki, məsələn, ana şikayət eləyir ki, bəzilər deyir ki, hə, nə yaxşı, məsəl üçün, mən deyirəm ki, nə yaxşı, mənim övladımı böyütməyə, anam kömək elədi, bu mənim kariyeramda irələməyəmə kömək elədi. Bəzilər də var, deyir ki, o qaynanam, anam çox qarışır, işimə imkan vermirlər, mən uşağımı tərbiyə eləyim. Bax, bu məsələlərə toxunulacaq mı bu ana kimi də, yoxsa... Artıq toxunulur. Öz fikri nədir bu valideyn? Var, yəni, ümumiyyətlə, yox, ana, valideynə... Baxdım, orada çox yüngül və zarafat yanı toxunulsunuz. Mütləq ki, bələmək lazım. Mütləq uşağın bələmək lazım, uşağın ayaqları nə bilim, əyri olacaq, nə bilim, nə olacaq. Amma məsələn, mən qulaq asmışam, amma bələməmişəm uşağı və uşağın ayaqlarına düppədüzdür, şükür Allah. Niyə? Çünki o dövrlə, bu dövrün tamamilə uşaqlarda fərqlidir. Yanaşma dövrdə fərqlidir. Çünki atmosfer başqadır, yəni daha çox ziyanlı şeylər daha artıb və yeməyimiz, qidamız başqadır deyə. Ona görə də indi uşağa tamamilə başqa cür yanaşmaq lazımdır. Və bunu nəinki mən deyirəm, bunu həkimlər deyir, yəni voz deyir, yəni həqiqətən də qəbul etməlidir. Ona görə bəzi şeylər var ki, məsələn, olur ki, nənələr, babalar daha çox uşaq ağlamasın, daha çox istili onlardan görsün deyə bəzi şeylər məsələn eləyirlər ki, hansı ki, analar, valideynlər bunu etməz. Doğrudur. Amma mən qəbul eləyirəm. Niyə? Çünki nəyə indi? Özümüzünkilərdir də. Amma təbii ki, tərbiyə hər zaman valideynlər. Aksana Rəsulova, bugün bizim səhər mərkəzində qonağı idi dostlar. Bu ana kimi verilişinin aparıcısı, bizim sevimimiz, əziz dostumuz Aksana Rəsulova. Çox sağ olun. Uğurlar arzu eləyirik. Çox sağ olun. Nə qədər də banan səsəsə bol reytinglər. YouTube-da artıq 12-13 minlə yaxın baxışı var. Baxmayaraq ki, 4-5 gündür çıxıb. Çox uğurludur. Təbrik edirəm bu layihəni. Çox sağ ol, təşəkkür edirəm. Biz isə davam edirik. Dostlar, qısa fasilədən sonra biz qayıdacaq və bizimlə birlikdə studiyada Respublikanın xalq artisti Toylar Kralı Səməd Səmədov olacaq. Gülürəm, sənlə ağlaram Səninlə yaşaram, yaşa dolaram Dənizdə ümmanım sənsən Sonuncu ünvanım sənsən
Mən sənin eşqinin sorağındayam. Göz yaşın olmuşam, yanağındayam. Gəl gizlədim səni ovuçlarımda. Sevincdən uçuram, qanadındayam. Ah, ah, sənsən mənim ürəyim canım. Sənsən könlümdə sultanım. Sən mənim adamım, mənim adamım. Nəfəsin canım, mənim adamım. Sənsən mənim ürəyim canım. Sənsən könlümdə sultanım. Sən mənim adamım, mənim adamım. Nəfəsin canım, mənim adamım. Hamıdan əziz adamsan, bu dünyada yalnız mənə qalansan. O gözlərə vurulmuşam, sənin üçün doğulmuşam. Mən sənin eşqinin sorağındayam. Göz yaşın olmuşam, yanağındayam. Gəl gizlədim səni ovuçlarımda. Sevincdən uçuram, qanadındayam. Ah, ah, sənsən mənim ürəyim canım. Sənsən könlümdə sultanım. Sən mənim adamım, mənim adamım. Nəfəsin canım, mənim adamım. Sənsən mənim ürəyim canım. Sənsən könlümdə sultanım. Sən mənim adamım, mənim adamım. Nəfəsim canım, mənim adamım. Sən mənim adamım, mənim adamım. Nəfəsim canım, mənim adamım. Sən mənim adamım, mənim adamım. Nəfəsim canım, mənim adamım. Azərbaycan Respublikasının xalq artisti, sevimlimiz, canımız, ürəyimiz Səməd Səmədov burdadır. Salam Azərbaycan. Salam çox doğma, sevimli Xəzər. Xəzər, Xəzər kollektivi, Xəzər tamaşaçıları. Bütün Azərbaycan xalqımızı salamlayıram. Qəhrəman əskərlərimizi, ordumuzu salamlayıram. Hamınıza can sağlığı, uzun ömür, səbir, xoşbaxtlıq arz edirəm. Evinizdə ruzu, bərəkət, bir sözlə can sağlığı arz edirəm. Gözəl günlər, təşəkkürlər. Əziz tamaşaçılar, xatırladım ki, bu verilişimizin qonağı Respublikan Xalq Artisti Səməd Səmədovdur və əgər Səməd Səmədova suallarınız varsa 055-450-95-95 bizim WhatsApp nömrəmizdir. Buna da yaza bilərsiniz, suallarınızı verə bilərsiniz. Səməd müəllim, pandemiyaya görə bir ildən artıq müddətdir ki, toylar qadağan olunub. Bəli. Bir zamanlar isə böyük statusunuz var idi, indi də o status qalıb, indi toylar yoxdur deyə o statusu deyirik də. Toylar kralı kimi. İlhamə Quliyevanın, mərhum İlhamə Quliyevanın sizə verdiyi o status toylar kralı Səməd Səmədov. Bəli, bəli. Artıq toylar kralı, mən 20 il bu titulu daşıdım. Aha. Toylar bərpa edildikdən sonra... Qoşu kanalda bir müsabiqə oldu, Toylar Kralı müsabiqəsi. Orada, deməli, Manaf Ağayev bu titulu aldı və mən ilk adam idim ki, zəng elədim, halallıq verdim ona. İndi də Manafı buradan salamlayıram. Dedim ki, halallıq verirəm sənə. Toylar kralısan. Amma o vaxtlar, bəli, İlhami xanım mənə bu titulu verdi və taç evdədir. Və Mirzə Babayev
Respublikan xalqımızın sevimlisi, işlərlisi, dünya miqyasında tanınmış Mirza öz Baba. Gözəl səsi ilə Mirza Babayev o tacı qoydu başıma. Dedi, get, mən sənə deyirəm, əsl toylar kralısan. Maşallah. Və mən fəxr edirəm ki, mən indi... Fəxr edirəm ki, mən indi Respublikanın xalq artistiyəm. Əsas məsələ. Səməd bəyəm, toylar bərpa edildikdən sonra hansı ənənələrimiz itə bilər sizcə? Mən bilən toylar bərpa olmayacaq. Deməli, məşhur Bill Gates, dünən İsra gün oxudum internetdə, dedi ki, haradasa 22-ci ildə, deməli, pandemiyadan azad olacaq. Pandemi bu dərddən, bəladan canımız qutaracaq. Maraqlıdır. Mən hal-hazırda sizinlə balaca bir məsələni həyata keçirtmək istəyirəm, əgər icazə versəniz. Toylarımızın adətləri haqqında sizə bir müsabiqə tipli. Bəli. Görək, bunlar yadınızda qalacaq mı? Həlbəttə. Deməli, bu, hansı toy adətidir ki, həmin adətə görə el dilində desək, bəyin qoltuğuna qarpız verirlər? Bəyin qoltuğuna qarpız, birinci dəfə deyəşirəm. Siz tapmalısınız onun adını. Yox, onun adını siz tapmalısınız. Bu, hansı adətdir ki, bəyi orada, belə deyək də, el dilində desək, qoltuğuna qarpız verirlər? Məcazi mənada. Valla, mən deyə bilmərəm. Bəkəm kömək eləyəm. Mən kömək eləyim. Orada bir nəfər özdə. Bəy tərifi. Bəy tərifi. Bəli, tamamilə doğrudur. Bəli, bəy tərifi. Subaylığın daşını atmaq istəyənlərin qoşulduğu mərasim hansı mərasimdir? Onu tələsmə deyəcəm. Axırda deyirsiniz ki, kim... Növbəti toy kimin olacaq? Yığışın meydana. Nə olur orada? Yığışın meydana. Toyun axırında olur. Gül atmaq mərasimi. Bəli. Ağzımız şirin olsun deyə, ağzımız şirin olsun kəlməsinin hansı toy adəti ilə tutmaq olar? Deməli, bəy qovumları ilə gəlir qız evinə. Qız evinə. O qədər qəliz deyil, toyun axırlarına yaxındır. Yox, yox, o deyil. Toyda olur, aşdan sonra olur, pulardan sonra olur. O şirinlik, o çay falan olur. Həri verəndən sonra şirin çay. Mən dəfələrlə bu mərasimlərdə iştirak eləmişəm. Aha, bəs toyda o ağzınız şirin olsun. Plovdan sonra nə olur? Plovdan sonra təbii ki, üç mərtəbəli tort. Ey sən sizə. Davam edirik. Bu hansı adətdir ki, həmin adətin adı gələndə adamın ağlına Arif Quliyev, Yaşar Nuri, Siyavuş Aslan, Səməndər Rızaev kimi sənətkarlar gəlir? Bir də o suallı. Təkrar edirəm. Bu hansı adətdir ki, həmin adətin adı gələndə adamın ağlına Arif Quliyev, Yaşar Nuri, Siyavuş Aslan, Səməndər Rızaev kimi sənətkarlar gəlir? Bu sənətkarlar harada idilər hamısı bir yerdə? Miriş. Bu kino ki var. Çox qəliz məsələdir. Miriş, İsrafil. Bəli. Hansı adət? O adətlə bir film var. Bir film var. Bəyin oğurlanmasıdır. Bəli. Bu hansı adətdir ki, bunu toyun ən alovlu ənənəsi saymaq olar? Bir də. Bu hansı adətdir ki, bunu toyun ən alovlu ənənəsi saymaq olar? Hamıya deyirsiniz ki, oturun məclisimizə. Hətta belə bir deyim də var. Deyirlər ki, pəncərədən daş gələr, xumar gözləndə yaş gələr. Oturun məclisimizə, oturun məclisimizə aş gəlir. Bəli, tamamilə doğrudur. 5 sualdan 3-ünü tapdınız Səməd müəllim. Biz sizi qiymətləndirmək iqtidarında deyirik, amma sadəcə balaca biz sizinlə bir oyun keçirdik. Siz sualın əvəzində də mahnı oxuyarsınız. Olacaq mı? Çox güzəl. Birazdan olacaq infamız. İnfamız birazdan səslənəcək. Hələlik suallarımız var. Deməli, Toylar Kralı titulunu sizə İlhamə Quliyeva verib, bunu dediniz. Tacı isə Mirzə Babayev təqdimin. Bu cür əfsanələrdən belə bir təqdirə layiq təriflər sizin sənətinizə çox öz təsirini göstərdi. Yoxsa bu sizi el gözündə yüksəltdi, filan oldu. Bu dəyişiklər oldu mu sizdə? O vaxtı Lenin sarayı idi, indi Heydər Əliyev sarayı idi və bütün ulduzlar,
bütün ulduzlar, Ağdaş Ağayev başta olmaqla, Brilliant xanım başta olmaqla, Zülfiyyə xanım, Aygün xanım orada iştirak ediblər. Böyük sənətkar Məsim İbrahimov başta olmaqla. Və mən hələ əməklər də döyürdüm. Mən sadəcə Səməd idim, Səməd Səmədov idim. Və bir də gördüm aparıcıyı. İlhamə xanımın yaradıcılıq gecəsi idi. İlhamə xanımın yaradıcılıq gecəsi idi sarayda və bir də gördüm ki, aparıcı məni elan elədi. İndi də səhnəyə dəvət edirik. Azərbaycan toylar kralı Səməd Səmədov. Valla, mən tutuldum, qaldım. Mən heç gözləməzdim, bilməzdim kimləndir. Kimdən ola bilər? Və getdim, oxudum, elədim. Sonra, deməli, konsert qutarandan sonra İlhamə xanım yaxınlaşdı mənə. Dedi, Səməd, o məndən sənə hədiyə toylar kralısan. Və mən bir dənə söz deyim sizə. Mən ola bilər bu ada layiq olmasaydım. Bir aydan sonra, bir ildən sonra, iki ildən sonra itib izi də İzi də qalmayacaq. Yəni, onu məsuliyyətini hiss elədiniz. Deməli, mən bu ada layiq oldum ki, 20 il, sən cavan oğlansan, hətta indi də sən məni toylar kralı ilə bura dəvət elədin. Xalqıma təşəkkürümü bildirirəm. Həlbəttə, bu situldan sonra mənim toylarım iki qat qalxdı və bütün dünyaya başladım gəzməyə. Bax, biz toylardakı adət ənənələrdən danışdıq. Amma toylarda bir ifadə də var, bir adət ənənə var ki, o cümlə mütləq səslənməlidir. Amma bu ancaq siz olan toylarda olur. Siz elə bir cümlə işlətmişsiniz ki, siz olan toylarda artıq hamı bu cümləni gözləyir. Bəli, onu deməli, Bakı olanları işlədiblər. Deyəsən, Badogil işlədib. Və inşallah gələn il bu vaxtı Səməd Qazal da ki bu cür. Səməd deydi, elə də olacaq. Səməd deyir, elə də olacaq. Allah dağla, belə gəlimizə bir evlad qismət eləcək. Bu artıq brend oldu da. Bu brend oldu. Duetləriniz də olub. Bəli. Ən uğurlu duet hansını hesab edirsiniz? Valla, onu deməli, xalqın gözü tərəzidir. Flor xanımdan oxumuşam, İlhamə xanımdan oxumuşam, Allah rəhmət eləsin. Ruhangiz xanımdan, Bəşti xanımdan, Sevda xanımdan, hamını buradan salamlayıram, Flora xanım başda olmaqla. Onu ancaq millət deyə bilər, onu ancaq xalq deyə bilər. Mən onu bilirəm ki, Ruhangiz xanımdan azı bir 25 il bundan qabaq, ondan da çox. Bizim duetimiz xanım İsmail qızının Faiq Ağayev demişkən, canım İsmail qızının mahnısını oxuduq, sevgimizi qoruyaq və bu mahnı ilə biz girdik toy biznesinə, belə elədik, bir ət çəkinin o tərəfə, bizdən qabaq böyük sənətkarlar var idi, belə elədik, bir ət çəkinin, bir ət çəkinin, o vaxtı, 25 il bundan qabaq Ruhangiz xanımdan oldu bir nömrə. Sonra Bəsti xanımdan oxuduq, Bəsti xanımdan. Bəsti xanımdan Noruz Aslanın Səni Taparam, Səni Taparam mahnısını oxuduq. Və V&V, Valeri Vadim. Vitali Valeriyev. Bəli, Gülüstanda duetlər arasında müsabiqə idi. 5 dənə alternativ var idi. Flora xanım kimlənsə, Nasbəri xanım kimlənsə, Könül Kərimova, Cəhbar nəzə, biz birinci yeri götürdük. Səməd müəllim, biz birinci yeri götürdük, bizə, indi hələ də evdədir. Yadımda da olur. Bizə qrant verdilər, sənin yadımda ola bilməz. Mənim yadımda da olur. Yox, sənin balacaydın, lap balacaydın. Gülistan Sarayı, yadımdadır mənim. Gülistan Sarayı. Müsabəyənin birində demişsiniz ki, Səməd olan toyda heç kimə ehtiyac duyulmur. Bu bir zarafatı yoxsa doğrudan belə bir məsələ var idi ortada? Yox, yox, bu zarafatdır. Deməli, artıq dəb olub, adət ənənə olub ki, toylarda aparıcılan başqa, müğənindən başqa 2, 3, 4, 5, 6 müğənilər dəvət edirlər. Və mən demişəm onu, Səməd olan toyda ehtiyac yoxdur, ayrı müğənliyə ehtiyac yoxdur. Çünki bütün populyar müğənilərin mağlarını oxuyuram, şit mağlarını. Eyüb Yağubovdur, Ədalətdir, o birisidir, o birisidir. Yəni ki, repertuarda, müğənninin repertuarında yox sözü olmamalıdır. Məncə də. Yox sözü olmamalıdır.
Ona göre de ben bu sözü demişim ve bu sözün üstünde dayanırım. O zaman siz de yakin ki bize yok demezsiniz. Bir mahnı eşitler sizden. Nöbeti mahnımız seslensin. Güzel mahnı gelir, güzel mahnı gelir. Seher merkez. Hayatımın nakşısan ey dost. Sen hamıdan yakşısan ey dost. Bu emanet garip dünyada. Dostların dehti sen ey dost. Hayatımın nakşısan ey dost. Sen hamıdan yakşısan ey dost. Bu emanet garip dünyada. Dostların dehti sen ey dost. Mənə arxa dayaqsan hər zaman. Mən səni qəlbimə aldım bir zaman. Var olsun dostlarım mənim hər zaman. Gəl qaldıraq badələr ey dost. Ürəyimdə olsa dərdim. Bilirəm kimin yanına gedim. Bu zülümlü həyatda nə edim. Gel kaldırağı badeler ey dost. Hayatımın nakşısan ey dost. Sen hamıdan yakşısan ey dost. Bu emanet garip dünyada. Dostların dehti sen ey dost. Hayatımın nakşısan ey dost. Sen hamıdan yakşısan ey dost. Bu emanet garip dünyada. Dostların dehti sen ey dost. Mənə arxa dayaqsan hər zaman. Mən səni qəlbimə aldım bir zaman. Var olsun dostlarım mənim hər zaman. Gəl qaldıraq badələr ey dost. Ürəyimdə olsa dərdim. Bilirəm kimin yanına gedim. Bu zülümlü həyatda nə edim. Gəl qaldıraq badələr ey dost. Hayatımın nakşısan ey dost. Sen hamıdan yakşısan ey dost. Bu emanet garip dünyada. Dostların dehti sen ey dost. Hayatımın nakşısan ey dost. Sen hamıdan yakşısan ey dost. Bu emanet garip dünyada. Dostların dehti sen ey dost. Bu badeleri kaldırak. Ve elə dostlardan söhbət düşmüşken. Atababaların yüz istəyirəm. Gözəl misalı var uzaq qohumdan. Yaxın qoşu yaxşıdır. Amma mən Səməd Səmədov təsdiq eləmişəm ki, nəinki uzaq qohumdan, hətta yaxın qohumdan da qoşu yaxındır. Bəli, qoşu etibarlıdır. Əziz xanımlar və cənablar, gəlin bu qədəhimiz nə ilə dolu olursa da olsun, qaldıraq o qədəhləri və tutu. Elə dostlardan söhbət düşmüşkən, mən dostumuz Tural Əsədovu salamlamaq istəyirəm. Bəli, onun şərəfinə. Aramızda görmək arzusu ilə. Sən üçün darxırıq, sən əsl dostsan. Və bu malını, bu malından bir az söhbət edeyim. Bu malını həsrəliyə Tural Əsədov var. Hə. Əziz dost, tezliklə sağal. Səməd Səmədov təvəllüd. Mənim yaxın qoşum adı Əzizdir. İndi baxır bizə bütün qoşularımız. Mən Zorgi bağı yoxdur. Onunla
onun böğründə evlər var orada. Səməd Vurğun bağı. Bəli, bəli. Yox, Səməd Vurğun bağı. Zor ki bağı. Zor ki bağı. Zor ki bağı. Bağı. Və mənim qoşularım indi hamı balet eləyir sizə də, mənə də. Salamlayırıq. Qoşumun oğlu Özbekistanda, Daşkentdə müğənnidir. Atasına göndərib ki, bu mahnını deyib, bu mahnı Səməd üçün yazılıb. Bu mahnını hədiyyə ver Səmədə. Bu mahnı Özbekistanda olan müğənni mənə hədiyyə verir. Sağ olsun. Nə gözəl. Əziz, əzizi mən salamlayıram burada. Biz də salamlayırıq. Ümidvaram ki, bizi izləyir. Səməd müəllim, indi, bugün, düzdür, toylar yoxdur, amma olacaq. Sizcə kimdir toylar kralı? Neçə ildir nə? Kimdir toylar kralı sizcə indi? Toylar kralı rəsmi var da, rəsmi, hı-hı, rəsmi. Yox, rəsmi yox. Sizcə kimdir? Bəs sizin fikrinizcə? Toylar kralı adını indi Manaf Ağayev daşıyır. Amma bir dənə söz deyim sizə ki, gözəl müğənnilər var indi. Abasdır, Eltondur, Zamiqdir, Elnurdur, Vasif Məhərəmlidir, dostum Ədalət Şükürovdur, dostum Eyyub Yağubovdur. Valla o qədər gözəl müğənnilər var, o qədər toy məclislərin idarə eləyənlər, məclisləri oxuyanlar, müğənnilər var. Mən fəxr edirəm ki, Azərbaycan torpağı belə yetişdirir də, belə istedadları yetişdirir. Toylar üçün... Aha, buyur. Toylar üçün darıxmırsınız mı? Toylar üçün... Hiss olunmadı. Məncə hiss olundu. Darıxmaq da söz deyil. Nə danışsan? Səbirsizliklə nəinki mən, hamı mənə zəng edir, bilmirəm niyə görə, bütün müğənnilər, bütün musiqiçilər mənə səbər verib, haçan qutaracaq, mən deyirəm, aprel gəlir deyirəm, mayda, may gəlir deyirəm, iyunda. Toylar kralı sizsizdir, ona görə sizə zəng edirlər. Toyların vaxtını kral bilir, gəlin ondan soruşaq. Türklərin belə bir sözü var, yaş 70 amma iş bitməmiş. Bunu niyə deyirəm, 70-i haqlasanız da çox... Yumraq görünürsün. Maşallah. İdman, səhər 6-da dururam. Hər gün 3-4 kilometr. Piyada gəzirsiniz. Və piyada gəzirəm. Gəlirəm buz kimi soyuq duşun altında yaxalanıram. Yaxşı yiyirəm. Və tez-tez dəniz qırağına gedirəm mənim. Bağda qalırsınız indi də? Yox, bağda da qalıram, şəhərdə də qalırıq. Bağda qalanda dəniz qırağını gedirəm mənim Labrador parodanı bilirsiniz də? Bəli, bəli. 3 dənə Labrador. Nə danışırsınız? 3 dənə Labrador parodan var mənim, itlərim var. Və onlarla bağban da mənə kömək eləyir. Onlarla geyirik dəniz qırağına, qaçırıq. İndi birazdan çöməcəyik. Havalar maşallah elə yaxşıdır ki. Yaxşıdır, hə. Mən biləm, may ayında dənizdə çimmək olacaq. İnşallah. Və məndə olan məlumatı görə verişlərin, bizə Xəzərdə yayınlanan verişlərin bilə velosipedlə gəlmişdiniz. Olu belə şey. Necə? Velosipedlə gəlmişdiniz Xəzərdə yayınlanan verişlərin. Xəzərə, hə, bir dəfə velosipedlə gəlmişdiniz. Arda da velosiped, sürürsünüz yoxsa? Yo, mən... Kadrlarımız var, Əla, Fatmayıdan bura azı bir 15-20 kilometr olar. Aha. Azı 20 kilometr olar. Bəli, öz xodumla gəlmişəm. Əhsən, gözəl. İndi də sürürsünüz velosiped? Bəli. İndi istifadə edirsiniz velosipeddən? Bəli, istifadə edirəm. Maraqlıdır. Hər bağa gələndə dəniz qırağına. Bəs bağda əkmək, biçmək filan, bu da? Hər kəsən öz işi ilə məşğul olmalı. Hə, ya. Hər kəsən öz işi ilə məşğul olsa, yaxşı olar. Aşbaz bizə qulluq eləməlidir, düzdür. Yeməkləri pişirməlidir. Deməli, yəni ki, ev tikən, ev tikməlidir. Səmədov müğənni ancaq bizim kürək ağacımız budur. Məndə də bağban var, Beylakanlıdır. Və onlar da indi bizi izləyirlər, onlar da bizə baxırlar. Və mən də yalandan onun yanında dəstək oluram ona. Güya mən də kömək eləyirəm, lapatqa ilə işləyirəm. Deməli, payızda ağacları... Kəsirsiniz, bu da baxılır. Bəs yemək demişkən, bilirəm ki, yaxşı yemək bişirmək qabiliyyətiniz də var. Deməli, bağda qonaqlıqlar tez-tez olurdu pandemiyadan öncə. Mən yeganə müğənniyəm ki, mətbəqdən uzağam.
Uzaq milyon kilometr, min kilometr uzaqam. Yəni ki, dünya miqyasında ən bəhk gedən aşbazlar bütün dünyada, restoranlarda aşbazlar kişilərdir. Amma Azərbaycanda bətbərdə qadın olmalıdır. Kişi, 5 köpülü kuluk sənin yadında ola bilməz. Sənin yadında ola bilməz 5 köpülü kuluk. 5 köpülü kulukla kişilər evə gəlirdi. İçində 1 kilo ət, dügi, un, pendir, dürüzən bilincində, bəli. Verirdi arvada, arvad da bütün günü... Bəs bağınıza gələn qonaqları, kebabları siz pişirmirsiniz? Biz verişlərdə görürük axı. Gələrsiz, görərsiz. Sağ ol tutun. Gələrsiz, görərsiz. Mənim ümidim ona idi. Mayda, mayın 10-undan sonra, 15-undan sonra gözləyirəm sizi. İnşallah. Samet Skazal. Samet Skazal. Mayın 9-u da ad günümdür. Elə gələri bir yerdə qeyd eləyər inşallah. Yo, brava. Mayın 9-u denən, yerin denən hardadır, neçədədir, mən gəlim. Orada, Allah eləsin, icazə versinlər ki, mən sizi dəvət eləyə bilim. Ay Allah, sənə qurban olum. Yo, icazə var, onun 5 nəfərlik, 20 nəfərlik həmiş icazə var. İndi, baxır da. WhatsApp-dan sualımız gəlib. Rövşən bəy maraqlanır. Rövşən... Mən prodüserim. Yox, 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 başqa bir Rövşəndir. Nu tanıyırdım, nə? Masallıdan yazır bizə Rövşən bəy. Belə bir sual verir. Əslində bu sual haradasa məndən də gələ bilər. Çünki mən də bu barədə çox fikirləşirəm. Səməd Səmədov indiki gənclərdən gələcəkdə Toylar Kralı kim görür? İndiki gənclərdən, Bəyək adını çəkdikləriniz. Rövşən deyir ki, bu tamaşaçımız masallıdır. Mən... Toyların kralı görürəm Pərviz Bülbüləri. Yox, Pərviz Bülbüləri çox dəbdədir, həddindən artıq dəbdədir, gündəmdədir. Amma toy aparmaq qabiliyyəti yoxdur onda. Bəsir Rövşən soruşu, toylar kralı, toyları idarə, toyları idarə. Rövşən, Pərviz gələ bilər yarım saatdir, Pərviz gələ bilər bir saatdir, uzağı bir saatdir. Uzağı yarım saatdir, bir saat. Amma bütün toyu aparmaq, Pərvizin əvindən gəlmək. Yəni, toylar kralının kriteriyaları var. Pərvizin əvindən inciməsin, o xətrini çox istəyirəm. Zəng eləsin, bizi qulaq asırsa, izləyirsə, qoy zəng eləsin, mən ona deyim. Pərviz toyu apara bilməz. Pərviz yarım saatdir, bir saatdir gəlib, cəmaati durquzub, şəlləndirər, gedər. Amma toy aparmaq ayrı şeydir. Nədir? Bu toylar kralının kriteriyaları nədir? Nəyi bacarmalıdır ki, o titulu ona verirsin? Deməli, mən inanmıram ki, Pərvizdən desələr, Çarıqaq üstə bir mağınlar oxuyur, Seyqaq üstə mağınlar oxuyur, Mağur üstə mağınlar oxuyur. Mən inanmıram ki, Pərviz onu bilər. Pərvizin öz xüsusi repertuarı var, gözəl repertuarı var. Elə o repertuara görə, o mağınlara görə o indi ən dəbdə, ən gündəmdə olan elə Pərvizdir. Səməd mənim, gündəm bu mahnılar mı olmalıdır sizcə? Tələb olunan bu mahnılar mı olmalıdır? Yoxsa bir müddət sonra dəbdən düşəcək bunlar? Necə? Bir müddət sonra dəbdən düşəcək mi bu mahnılar, yoxsa necə? Elə mahnılar var ki, Pərvizin mahnıları var ki, yox, onlar dəbdə olacaq. Azı 5, 6, 7 il dəbdə olacaq. Sizdən məsələn, olubmu ki, toyda istəyiblər onun hansısa mahnısını? Bəli, bəli, bəli. Və ifa etmişsiniz? İfa etmişim, bəli. Rövşən bəy yazır. Mən də ifa etməsəm, toyda mən tək aparmıram. Toyda... Bir neçim dənləri bir. Səməd bəy, Rövşən bəy davam edir yazmağa. Deyil, mənim sualımın cavabı tam da gəlmədi. Kimi görürsünüz? Elə özüməm. Rövşən, elə toylar kralı özüməm. Rövşən lazım idi sənə. Sənə lazım idi, ay Rövşən. Ay, masallı Rövşən. Çox sağ olun, Səməd müəllim. Təşəkkür edirik ki, bugün gəldiniz. Çox gözəl həm söhbətsiz, çox xoşsuzdən danışanı. Doğrudan da getdiniz hər məclisdə, hər verilişdə bir coşku yaratmağı bacarırsınız. Məncə elə bu titulun əsas daşıyıcıları da bu xüsusiyyətlərə malik olmalıdır ki, daxil olduqları andan etibarən o məclisi ələ ala bilsinlər. Bu tədbir olsun, veriliş olsun və yaxud ümumi dostlarla görüş olsun. Bu sizdə alınır. Yaşayın, yaradın, var olun. Can sağlığı arzu edirəm sizə. Mən də xalqımıza... Demək istəyirəm, Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə səbir versin, can sağlığı versin, Allah ordumuzu qorusun, Allah əskərlərimizi qorusun, Allah gün o gün olsun
Səmid demişkən, artıq nəinki burada Azərbaycanda hansı ölkəyə gedirəm, mənə salam vermirlər ki. Məni görürlər, aa, Səmid qazal, Səmid zil. Səmid dedi, deməli qutardı, gün olsun, gələn il bu vaxtı. Gələn il bu vaxtı. Bütün ərazilər, Qarabağın ermənilər geçsinlər. Minalar təmizləsin. Hə, minalar təmizləsinlər. Və biz də sakitçə gedib orada yaşayalım. Səməm, təşəkkür edirik sizə. Təşəkkür edirik, dostlar. Səməm Mərmin bir ifası da olacaq. Biz isə bugünlük sağollaşırıq. Həftənin birinci günü eyni saatda Səhər Mərkəzi bu studiyada öz efirini davam etdirəcək. Mağlının adı can sağlığı. Bütün xalqımıza can sağlığı arz edirəm. Xanımlar və cənablar, Respublikanın xalq artisti, Səhər Mərkəzinin... Toy ab havasına çüşdüm. Səməd Səmədov, sağ olun, salamat qalın, birinci gün görüşmək ümidi ilə. Allah'tan ister.